Salamlar. Bu videoda MHM həndəsə test bankı çəvrə və dairə mözusuna aid sualları izah edəcəm. 170 nömrəli suala baxaq. ABCD kvadrat. AD yarım çevrənin diametri. AI = 3 və YE = 1 olarsa, EB parçasının uzunluğunu tapın. AY bucağı AD diametrinə söykəndiyi üçün 90 dərəcəyə bərabərdir. Onda AYD üçbucağı düzbucaqlı üçbucaqdır. Düzbucaqlı üçbucaqda Pifaqor teoremini tətbiq etməklə adi hipotenuzunu tapa bilərik. AD bərabər olacaq üçbucaq. Demək, üçbucaq AYD-dən AD bərabərdir kök altda 3-ün kvadratı + 1-in kvadratı kök altda 10. AD ABD kvadratının da tərəfidir. Onda belə çıxır ki, kvadratın bütün tərəfləri kök altı ona bərabərdir. Həmçinin AB tərəfi. AB tərəfini müəyyən etdik ki, kök altı ona bərabərdir. İndi baxaq üçbucaq A BY üçbucağına. Həmin üçbucaqdan da BY tərəfinin uzunluğunu kosinus teoremini tətbiq etməklə yaza bilərik. B² = AB kvadrati AB kvadrati, yəni kök altı 10-un kvadratı + AY-nin kvadratı, CH-nin kvadratı - 2 kök altı 10 vurulsun 3 kosinus B-yə tərəfə bucaq BAY-nin qarşısında durur. BAY-nin bucaq BAY bərabərdir. Burada BAD bucağı 90 dərəcədir. 90 ə bu yadə bucağını da bir alfa desək onda biz BAyə bucağına 90 üstəgəl alfa yaza bilərik. Onda burada yazmalıyam kosinus 90 üstəgəl alfa. 90 dərəcədə çevirmə zamanı kosinus sinusə çevrilir. İkinci rübə düşdüyü üçün işarəsi mənfi olur. bərabərdir 10 üstəgəl 9 - 6 kök 10 mənfini qarşıya versək sinus alfa yazaq bərabərdir. Bəs sinus alfa nəcə təyin edək? Sinus alfa-nı üçbucaq AYD-dən trigonometrik nisbətlərdən istifadə etməklə təyin edə bilərik. Alfa bucağının sinusu qarşı katetin, yəni YD-nin hipotenusa AD-yə nisbətinə bərabərdir. YD 1-dir, AD-ni kök altında ön təyin etmişik. İndi aldığımız qiyməti yerinə qoya bilərik. 19 + 6√10 vurulsun 1/√10. √10-ları ixtisar gedir. 25 alırıq. Əgər B-nin kvadratı 25-ə bərabərdirsə, B-nin özü də 5-ə bərabər olacaq. Bərabərdir 5-ə. Cavabımız olur A variantı. 171-ə keçək. 171-də bizə deyilir ki, r çevrənin radiusudur. Şəkildə də MC məsafəsini r-ə bərabər verib. B-nin 2-dir, BM 4-dür. Çevrənin radiusunun uzunluğunu tapın. Gəlin bu şərtli biz burada özümüz çəkək. Demə, AD həmçinin burada ADC A A D C B düzbucaqlıdır. Düzbucaqlı. Aha. İndi həmin düzbucaqlının şəkilliy düzbucaqlının AD tərəfi çevrəni 2 nöqtədə kəsir. Ancaq DS tərəfi çevrəyə toxunur. DS tərəfi çevrəyə toxundu. Həmçinin BS tərəfi çevrəyə toxunur. AB tərəfi də yenə çevrəni kəsir. Noktaları kaydedelim. A, AC, A, C tarafı çevrenin K noktasında kesir. CD D tarafı L noktasında bu D'dir. A, D tarafıdır bu. Ha? A, D tarafı çevreni K noktasında kesir. S, D tarafı L noktasında çevreye tohunur. B, BC tarafı ise M noktasında çevreye toxunur. AB də N noktasında çevreni kesir. Beyin məsafəsi 4dür. MC məsafəsi radiusa bərabər verilibdi. İndi çevrənin uzunluğunu tapmalıyıq. Mən burada çevrənin mərkəzindən keçən e, OL radiusunu çəksəm, məlumdur ki, toxulma nöqtəsinə çəkilən radius toxununa perpendikulyardır. Bu da düzbucaqlıdır deyə bütün bucaqlar 90 dərəcədir. Həmin Oyl uzatsam ki AB-ni kəssin. A kəsdil. Ona da bir e, P nöqtəsi deyək. Ta ki P nöqtəsində OL e, kəsdil. E, OL düz xətti P nöqtəsində kəsibdi. E, Çevrəni kəsdiyi nöqtəyə də bir T nöqtəsi deyək. Burda TL diametrdir. TL diametr olacaq. Çevrənin mərkəzindən keçir. İndi e, OL Nə, OL-n e, MC bir-birinə bərabərdir. Çünki OL radiusa bərabərdir. Əgər mən burada OM-i birləşdirsəm, OM-i birləşdirsəm, OP məsafəsi də BM-ə bərabər olacaq. Ona görə ki, burada biz e, TL-i BC-yə paralel çəkmişdik. E, çünki toxuma nöqtəsinə çəkmişdik, eyni bir düz xəttdə, ikisi də DS-yə perpendikulyar olduğu üçün Əyni bir düz xəttə perpendikulyar iki düz xətt bir-birinə paralel olur. Yəni PO məsafəsi də 4-ə bərabərdir. OT radiusa bərabərdir. Necə ki, OL radiusu, OT də ev. OT bərabərdir OL, o da bərabərdir R-ə. Bəs PT məsafəsi necə götürə bilərik? TP məsafəsi də bərabər olacaq R-x 4-ə. Burada yazmaq olar R-x 4. Yaxşı, AP ilə qaldı PN məsafəsi. İndi BƏN məsafəsini vermişdi 2. BƏN 2-yə bərabər idi. Burda OM radiusdur. OM-ə R yazsaq, onda yaza bilərik ki, PB = OM, o da bərabərdir R-ə. Əgər NB məsafəsi 2-dirsə, PN məsafəsi olacaq R-2 əmək bura da yazırıq r-2. Bəs ap məsafəsi, ap məsafəsi də r-2-yə bərabərdir. Çünki əgər ə, diametr vətərə perpendikulyardırsa da, həmin vətəri yarıya bölür. Burda an, an vətərdir. l tail də diametrdir. Ə tail ab-yə perpendikulyardırsa, ap ilə p-nin bir-birinə bərabər olacaq. Hər ikisi, hər ikisi bərabərdir r-kök(2)-yə. ap İndi ə, A, A n ilə tail vətərlərinin kəsişməsindən alınan parçalar üçün ə, vətərin xassələrini, iki kəsişən vətərin xassəsini tətbiq etsək, yaza bilərik ki, AP-nin AP-nin PB-yə hasili TP-nin PL-ə hasilinə bərabərdir. PL-ə. Burdan yazacağıq AP-nəvəzinə R-2 vurulsun p n olmalıdır bu aha bu p-ni yaza n a p-nin p-nə p-nin nəyə bərabərdir yenə r-2-yə r-2 bərabərdir tp məsafəsi r-4-dür p-l məsafəsi də r+4-dür r-4 vurulsun r+4 olur r kvadrat - 4r + 4 bərabər r er kvadrat - 16. r er kvadratlar islah olacaq. 4r = 20-yə, r də bərabərdir 5-ə. Radius olur A variantı 5. Sonrakı çay növbəti suala. 172-yə. 172-də verilir ki, AOB düzbucaqlı bir bucaqdır. CB qövsü O mərkəzli çevrənin qövsüdür. Demək, burada O çevrənin mərkəzidir. Ştrixləmiş hissənin sahəsini tapın. Mən burada OC-ni birləşdirsəm, OC-ni birləşdirsəm, biraz böyüdəy şəklə. O. OC-ni birləşdirsəm, OC də O mərkəzi çevrənin radiusu olacaq. OB də həmin çevrənin radiusudur. OC də həmin çevrənin radiusudur. Yəni hər ikisinin uzunluğu nəyə bərabərdir? 4-ə. OB-ni 4-ə bərabər verib şəkildə. Onda OC də 4-ə bərabərdir. Və əgər düzbucaqlı AOB üçbucağında iti bucaqlardan biri 30 dərəcədirsə, onda OBA iti bucağı 60 dərəcə olur. Burda olan OBS üçbucağı bərabər yanlı olduğundan, yəni şəkildə görək ki, OC ilə OB ikisi də radiusdur, bərabər yanlıdır. Yəni 60 dərəcə qeyd edəcək, 60 dərəcə olur. Aha, OCB bucağının OBC -si. təpə bucağına da qalacaq 180-2 60-ı çıxanda yenə 60 dərəcə. Biz artıq BOC bucağının dərəcə ölçüsünü bilirik. Yəni mən orada rənglənmiş hissənin, segmentin sahəsini tapmaq üçün S segment sahəsini tapmaq üçün S sektordan, sektorun sahəsindən çıxacam S üçbucaq BOC-nin sahəsini. Bərabər olacaq. Sektorun sahə düsturu pi kvadrat alfa bölünsün 360 çıxılsın. BOC üçbucağının da sahəsi olur 1/2 r kvadrat sinusu alfa, iki tərəf onlar arasında qalan bucağın sinusu hasilinin yarısı ki r-i 4 tapmışıq. 4-ün kvadratı. Mərkəzi bucaq 60 dərəcə müəyyən etdik. BOC bucağıdır. Bölək 360 - 1/2 4 vurulsun 4 sinus 60 bərabər olacaq. 60 ilə 360 gedir 6. 3də 8 pi - sinus 60-ın da yerinə 2-də kök atdı 3 yazsaq, 2-lərdən biri 4-lə ixtisar. 2-lərin kəsə də 4-lə ixtisar gedir. 4 kök atdı 3 qalır. 3/8 pi çıxılsın 4 kök 6 da 3 cavabımız olacaq 172-də A variantı. 173-ə baxaq. 173-ün şəklini özümüz çəkməliyik. Özümüz kənarda çəkək. Bir e, yarım dairə verilibdi bizə. Aha. Yarım dairədə BC diametrdir. BC diametrdir. B buna da C deyək. Aha. O nöqtəsi çevrənin mərkəzidir. BAC üç bucağı var burada. Mhm. Mm sonra bir BF vətəri çəkilibdi. BF. İndi adlandıraq. F, sonra A, C. Burdan BF vətərini D nöqtəsində kəsən bir AD parçası çəkiblər. AD. D nöqtəsini qeyd edək. EV məsafəsini 1 verib, D-yə məsafəsini 2 verib, BAD bucağını 45 dərəcə veribdi. B A ABF bucağı ilə, ABF bucağı ilə. FBS bucaqları bir-birinə bərabərdir. Bir-birinə bərabərdir. İndi baxaq burada. Bizə BD-nin uzunluğu lazımdır. Buraya yazaq BD 173-də. BD bərabərdir suala. BAS bucağı. BAS bucağı BS diametrindən söykəndiyindən 90 dərəcədir. Əgər BAD 45 dərəcədirsə, onda ADC də 45 dərəcə olacaq ki, cəmi 90 dərəcə versin. Aha, bunu bildik. Sonra digər tərəfdən də biz əgər FC-ni birləşdirsək, burada FC-ni birləşdirdim. Görürəm ki B e, ABF, ABF və ACF bucaqları AF qövsinə söykənir. ABF-lə ACF. Onda ABF alfa desəm, mən ACF bucağını da alfa yazmalıyam. Əgər A ilə F-i birləşdirsək, A ilə da F-i birləşdiririk birləşdirək. Mhm. Birləşdirdik. Burda AF-nə FC -si, ikisi də bərabər göstərlərsə öçənəcək. Çünki e, fikir verirsizsə ABF-nə FC ABF-nə FC ikisi də Eyni bucaqlardır. Daxilə çəkilmiş bucaqlar bərabərdirsə, onlar eyni qövslərə söykənir. ABF, AF qövslünə söykənir, yəni 2 alfa da AF qövsü. FCS daxilə çəkilmiş bucaqda yenə FC qövslünə söykənir, o da 2 alfa-ya bərabərdir. Eyni qövslə söykənən vətərlər isə bir-birinə bərabərdir. AF-nə FC Həmin gözlərə söykənən vətərlər olduğundan bir-birinə bərabərlər. Onda belə çıxır ki, AFC üçbucağı bərabər yanlıdır. Yəni FAC bucağı da elə alfa-ya bərabərdir. Əgər ə, biz ə, digər bir tərəfdən üçbucaq BAD-ın D təpəsindəki xarici bucağını tapsaq, yəni ADF bucağını Özünə qonşu olmayan alfa və 45 dərəcənin cəmi olduğundan yazarıq ADF alfa + 45 dərəcə. Və mən görürəm ki, üçbucaq üçbucaq E A D-dən bucaq EAD bərabərdir bucaq FDA ikisi də alfa + 45 dərəcə. Onda belə çıxır ki, bu üçbucaq necə üçbucaqdır? bərabər yanlı bərabər yanlıdırsa AF-nə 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 Fd məsafəsi bir-birinə bərabərdir. Fd də 1-nə 2-nin cəminə bərabərdir, 3-ə. Bəs biz həmçinin qeyd etdik ki, axı AF-nə FC də bir-birinə bərabərdir. Demək FC-nin də uzunluğu 3-ə bərabərdir. Biz artıq burada FC-yə qeyd edə bilərik, 3. Üç. FC 3-dür, FE 1-dir. DE 2-dir. BD məsafəsinə də bir X deyək. İndi ə, istifadə edək burdan digər ə, bir ə, oxşarlıqdan. Oxşarlıqdan da istifadə etmək olar. Baxın, oxşarlıq uyğun gəlirmi? Hə, olar. Oxşarlıqdan istifadə etmək olar burda. AB üçbucağının AB üçbucağının F C-y üçbucaqları oxşardı. Çünki baxın A B E üçbucağının yazım adını sonra qeyd edəcəm. A B E oxşardır üçbucaq F F C E E təpəsindəki bucaqlar bir-birinə bərabərdir, çünki qarşılıqlı bucaqlardır. Onlara beta deyə bilərik. Beta. Sonra B AC bucağı 90 dərəcədir, diametrə söykənmişdir. Həmçinin FBC bucağı da 90 dərəcədir, diametrə söykənib. Yəni 2 dənə düzbucaqlı üçbucaqdır. Bütün bucaqları üst-üstə düşdüyünə görə oxşardır. Buradan oxşarlılıq nisbətini yazırıq. Yəni AB-nin AB-nin FC-yə nisbəti bərabər olacaq AY-nin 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 a FE-yə nisbəti. Aha. Bəs AB-nin onda deyə bilərik, AB-nin AE-yə nisbəti bərabərdir FC-nin FE-yə nisbəti. FC neçə tapmışdıq? 3 tapmışdıq. FE neçədir? 1-ə bərabərdir. Demək ki, AB-nin AE-yə nisbəti 3-ün 1-ə nisbətinə bərabərdir. Bəs AB-nin AE bizə məlum deyil axı. Bizə məlum olan BD və D-yə. BD-ni əslində tapırıq, amma D-yə məlumdur elə üçbucaq üçbucaq ABY-dən də yazmaq olar ki, tən bölənin xassəsinə görə, tən bölənin xassəsinə görə adi axı tən böləndir üçbucaq ABY-də. Fikir versin 45 45 dərəcə bölübdür. BD-nin BD-nin yazıram BD-nin DY-yə nisbəti elə AB-nin AY-yə nisbətinə bərabərdir. Və burdan biz artıq ıı, yaza bilərik ki, BD bölünsün DY2 bərabərdir 3 bölünsün 1. AB-nin A-ya nisbətini 3 bölünsün 1-ə tapmışıq. BD də bərabərdir 3 vurulsun 2 cavab olacaq 6. Variantımız olacaq burada. Baxaq, 6 B variantı. Sonra 174-ə baxaq. Verilmiş şəkildə DBA Debə 90 dərəcədir. AM-də 120 dərəcə, BS = 6 olarsa AD parçasının uzunluğunu tapın. Bunu şəkil üzərində də işləyə bilərik, çünki çox qarışıq sual deyil. Şəkildə AB D bucağı, ABD bucağı 90 dərəcədir. AD çünki diametr olacağında. Özü şərtdə verib 90 dərəcəni. Onda AD-nin diametr olduğunu biz özümüz təyin edirik. Göy diametrə söykənən bucaq 90 dərəcə olur. A, adi diametrdir yazaq. AD diametr. Sonra AMD bucağı 120 dərəcədir. AMD 120 dərəcədirsə onda AMB bucağı onun qonşusu olduğu üçün 60 dərəcə olur. 90 60dursa BAC bucağı 30 dərəcə olur. BAC 30dur. Və burada biraz qələmi kiçildək. Var binə. Bir az sıx yazaq. Demək 90 dərəcə, 60 dərəcə, 30 dərəcə 120-nin qonşusuydu. Sonra bizə nə lazımdır? BC-ni də 6 veribdi. Biz AD-nin uzunluğunu tapırıq. Burda istifadə edəcəyik biz ə, sinuslar teoremindən. 174-cü sualda sinuslar teoremi. Sinusla teoreminə görə üçbucaq ABC üçün BC-nin bucaq BAC-nin sinusu ilə nisbəti, yəni sinus 30-a nisbəti bərabər olmalıdır 2-yə. BC 6-dır. R-i buradan tapaq. 6 bölünsün 2 sinus 30 Yəni olur 6. Əgər AD diametrdirsə, onda AD bərabər olacaq. AD bərabərdir 2 vurulsun r, er, yəni 2 x 6 12. Cavabımız olur D variantı. Ona görə sinuslar teoremindən istifadə etdik ki, bu verilmiş çəvrə ABC üçbucağının xaricinə çəkilmiş çevrədir. Xarici çəkmiş çevrənin radiusunu da biz ancaq və ancaq Bu sinuslar teoremində olan bərabərliyin köməkliliyi ilə əlaqələndirə bilərdik tərəf və həmin tərəfin qarşısına duran bucaq üçün. Sonra keçək 175-ci suala. 175-də bizə nə verilib? Burda şəkil çəkəcəyik. Tərəfləri 12, 21, 22 olan üçbucağın kiçik tərəfləri o mərkəzli çevrəyə toxunur. Böyük tərəfi isə o nöqtəsindən keçir. Böyük bucaq təpəsi ilə çevrənin mərkəzi arasındakı məsafəni tapın. Demək, burada birinci yazaq. Üçbucaq çəkək. Ha, birinci çevrəni çəkək. Çevrəni çəkdik. Çevrənin mərkəzində yerləşir. Çevrənin mərkəzi üçbucağın böyük tərəfi üzərində yerləşir. Digərki tərəfə də toxunur onda şəklimiz belə olacaq. Bu mərkəzdən keçən böyük tərəfdir. Bunlar da toxunan tərəflər olsun. Adlandıraq. A, B, C. AC tərəfini böyük tərəf götürdük. O çevrənin mərkəzidir, böyük tərəfin üzərində yerləşir. Böyük tərəf 22 ə e, santim olsun. Kiçik tərəflən, digər tərəfimizdə 12 ilə 21-dir. E, böyük tərəfi o nöqtəsindən keçirsə, böyük bucaq təpəsi ilə. Böyük bucaq böyük tərəfin qarşısına duran bucaqdır. Yəni B-dən, B-dən çevrənin mərkəzinə qədər olan məsafə lazımdır bizdən. B-dən O-ya qədər olan məsafəni tapmalıyıq. Və e, onu qeyd etdim ki, bu e, BO məsafəsi elə təm böləndir. Ona görə ki, əgər ABC bucağının e, AB və BS tərəfləri çevrəyə toxunursa, onda həmin toxunanların ortaq B təpə nöqtəsindən çevrənin mərkəzinə düz xətt çəksək, həmin bucağı ABC bucağına yarıya bölür. Alfa alfa. Elə onda belə çıxır ki, üçbucaq ABSD-də e, ABC üçbucağında ə bel tən bölənə bərabərdir. Yəni biz tən bölənin uzunluğunu tapmalıyıq. Tən bölənin də düsturu belədir. Ta ki buna a desək, a = 12, b = 21, buna m və n parçaları desək, l = kök(a b - m n). Aynan b bizə məlumdur. Bizə məlum olmayan m ilə n-dir. Təmbölən xassəsinə görə a-nın b-yə nisbəti, yəni 12-nin 21-ə nisbəti m-nin n-ə nisbətinə bərabərdir. Burdan ixtisar aparsaq 3-ə 4, 21-i də 4-ə bölürük 7. m-ə 4x deyə bilərik, n-ə də 7x deyə bilərik. 4x-n 7x-in cəmində elə ac-nin uzunluğunu verir. ac də böyük tərəfdir, uzunluğu 22-yə bərabərdir. 11x=22-yə x=2-yə. X-i tapmışıq, onda m en və n-i tapa bilərik artıq. n=4*2=8dir. n də =7*2, -yə, yəni 14-dür. Artıq təm bölən düsturunu tətbiq etmək olar. l bərabər olacaq kök altda 12*21-8*14= 12-ni 21-ə vursaq yerin bir vurax 12 42 21 252 252 - 8 * 14 = 2 3 yaxda 112 çıxanda verəcək kök altda 140 e, kök altda 140 da e, yazmaq olar 7 * 20 e, 7 * 20 20-ni də 4 * 5 yazsaq 2 kök altda 35 4 * 35-dən 2 kök altı 35. Cavabımız olacaq B variantı, 175-də. Sonra növbəti suala baxaq. 176. 176-dakı şəkildə çəkək. Çevrə verilib, çevrənin daxilində bir ABC üçbucağı var. Sonra BD vətəri çəkilibdi. Vətər də elə çəkilib ki, AD ilə DC -si qövsləri bərabər olub, bir-birinə, yəni AC qövsü bərabər 2 bərabər hissəyə bölünüb. C A AC ilə BD vətərlərinin kəşmə nöqtəsi E-dir. AB'nin uzunluğu 20'dir. BC'nin uzunluğu 30'a beraberdir. Şarta göre BC gövsü 2 dsye beraberdir. BC gövsü 2 DC'ye beraberdir. Ee, burada yazabilirik. Demek alfa. Alfa. Sonra hemçinin AD de alfa olacak. və e, bcd 2dc olduğu üçün 2 alfa bərabərdir. E, b b ac bas bucağı daxilə çəkilmiş bucaqdır, bs qovsunə söykənir. onda 2 alfanı yarısı alfadır. digər tərəfdən də dbc eləcə də abd axtla çəkilmiş bucaqları hər ikisi alfa dərəcəli qövsə söykəndikləri üçün alfanın yarısı olur alfa bölək 2 alfa bölək 2 və belə çıxır ki c a b və c b a bucaqları hər ikisi alfaya bərabərdir deməli bucaq c a b bərabərdir bucaq c BE-a-ya və hər ikisi alfaya bərabərdir. Yəni bu üçbucaq bərabər yanlıdır. Yan tərəfləri hansılardır? AC və CB. CB 30 sm-dirsə, AC də 30-a bərabərdir. Sonra BY isə BY bu üçbucaqda təm böləndir. Təm böləndir. Biz burada təm bölənin xassəsinə görə yaza bilərik ki, ə, demək BC-nin BS-nin B, a b a-ya nisbəti b a-ya nisbəti bərabərdir c y-nin y a-ya nisbətinə. b c-nin də ıı, a b-yə nisbəti olacaq 30-un 20-yə. İxtisar aparsaq, orada alırıq 30-un 20-yə ixtisar aparırıq 3 üçün 2-yə. Yəni c y-yə 3x, y a-yə də 2x yaza bilərik. 3x 2x AC də nəyə bərabərdir? 30-a bərabər idi. Yəni yazma olar ki, 3x + 2x = 30-a. 5x = 30-a. x = 6-ya. Burdan biz CY-nin uzunluğunu təyin edirik. 2 * 6 = 12. 3 * 6. 3 * 6 = 18. 3 * 6 = 18. Sonra AY-nin uzunluğunu təyin edirik. 2 * 6 = 12. İndi bəyəni tapa bilərik təm bölən düsturuna görə 30 vurulsun 20 çıxılsın 18 vurulsun 12 bərabərdir 600 çıxılsın 216 olmalıdır 380 + 36 düzdür 216 384 384 64 vuraq 6 deməkdir 8 kök altda 6 alırıq e, cavab yox 64 Hə, 8 kök 6 da 6 B-nin uzunluğudur. 8 kök 6 düzdür. 64 vuraq 6 verir. İndi B-yə yazıram 8 kök 6. La bu 3x 2x-də silək. Öz qiymətlərini yazaq. B-yə 8 kök 6-dır. C-yə məsafəsi 18-dir. A-yə məsafəsi 12-yə mə, bərabərdir. D-yə məsafəsini bilmirik. D-yə də 1x e, laq K deyək. K D-yə Xə. Vətərlərin xassəsini tətbiq edək. Demək, BD ilə AC vətərdir. İki vətərin kəsişməsindən alınan parçalar üçün də yaza bilərik ki, K-nın kan, K qələmi düzəldim. Hə, K vursun 8 kök altı 6 bərabərdir 18 vursun 12. K da bərabərdir 18 vuraq 12 bölünsün 8 kök 6 də 6. Buradan ixtisar aparsaq 18-i 8-ə 4-ə 2-yə bölərik, 9. 12-ni 4-ə bölərik, 3. 8-ən ixtisar apardıq. Kök altı, 6 də 6-ya vuraq surəti məxrəci. 27 kök altı, 6 / 6. 3-ə də ixtisar aparsaq 2 də 9 kök altı, 6 alırıq. Cavab olacaq 176-da A variantı. Sonra keçək 177-yə. 177'de verilib ki konsentrik çevrelerin radiusları 3 desimetre ve 4 desimetredir. Çevreler arasında kalan halganın sahası neçə kvadrat desimetredir? Halganın sağ düsturu belədir. pi r kvadrat minus r kvadrat. Yani pi vurulsun. Büyük çevrenin radyusu 400'e 4'ün kvadratı. Küçük çevrenin de radyusu 3'ün kvadratı. 16 minus 9 pi. Cavabımız olacaq 7π variantı olur B variantı. 178. 178-ə verilib ki, uzunluğu 24 sm olan düzbucaqlının daxilinə eyni ölçülü iki kəsişən çevrə çəkilmişdir. Gəlin həmin çevrələri çəkək. İki kəsişən çevrədir. Onun daxilinə bir düzbucaqlı çəkməliyik. Mhm, bu iki çevrədir. ikisi də eyni ölçülüdür. İndi buları düz bıçaqlının daxilinə çəksək, Mhm, bu da düz bıçaqlı. adlandıraq A B C D. Ə e, burda deyir ki, düzbucaqlının uzunluğu 24. Düzbucağın uzunluğu 24-dür. Çevrələrin kəsişmə nöqtələri arasındakı məsafə buna M deyək, buna da N deyək. MN məsafəsi 12-yə bərabərdir. MN = 12-yə Düzbucaqlının sahəsini tapın. Düzbucaqlının enini tapmalıyıq. Düzbucaqlının eni ə, çevrənin bir çevrənin diametrinə bərabərdir. Yəni AD məsafəsi bərabərdir D-yə. D nədə çevrənin diametri. Onda bizə çevrənin diametrini tapmaq lazımdır. Mən burada AD ilə BC-nin çevrəyə toxunma nöqtələrindən, ta ki bulara deyək ə, K, P. Həmin nöqtələrdən keçən bir düz xətt çəkirəm. Bu düz xətt də əlbəttə ki toxunma nöqtələrinə perpendikulyar olur çünki toxunan ə, demək çevrənin mərkəzindən keçən düz xətt toxunma nöqtələrinə perpendikulyar olur. Çevrənin mərkəzindən keçən düz xətt toxunma nöqtəsinə çəkilibsə, onda ə, həmin nöqtələrdə tərəflərə perpendikulyardır. Yəni KP burada paralleldir DC-yə. Aha. Uh -huh. Paralleldir DC-yə parallel olduğu üçün də KP-nin də uzunluğu elə 24-ə bərabərdir. Bərabərdir 24-ə. Burda MN-lə kəsişdiyi nöqtədə yarıya bölünür. Buna da bir T nöqtəsi deyək. KT məsafəsi olacaq 12-nin yarısı, 24-ün yarısına gedir, 12. KT məsafəsi 12 oldu. Əgər KT, yəni çevrənin mərkəzindən keçən düz xətt MN vətərinə perpendikulyardsa, vətəri də yarıya bölür vətərin ümumi uzunluğu e ME-nin uzunluğu 12 idi. Yarıya bölündü 6-6 oldu. Burdan təkcə bu KP-nin bu 1-ci O1 mərkəzi çevrəni kəsdiyi digər nöqtəni də bir hərflə işarə etsək, ona da deyək təkcə ki F nöqtəsi. Deyə bilərik ki TF məsafəsində nə 1x, TF-ə 1x dedik. Yazmaq olar ki KT vurulsun vətərlərin xassəsinə görə KF bətəri ile MN bətərinin kəşfindən alınan parçalar üçün KT-nin TF-ə nisbəti, KT-nin TF-ə nisbəti hasili bərabərdir. Bərabərdir. MT-nin MT-nin TN-ə hasili. KT nə qədərdir? 12-dir. TF-ə bir x demişik. MT nə qədərdir? 6, T nə qədərdir? 6. Burdan x-i nə tapırıq? 3 tapırıq. Burada x 3-dür, yəni TF məsafəsi 3-ə bərabərdir. KF də çevrənin nəyini göstərir? KF çevrənin diametrini göstərir. Biz KF-i tapmaq üçün K T məsafəsi ilə K T məsafəsi ilə əlbəttə ki, T F məsafəsini cəmləməliyik. Ə 12 ilə də 3ü cəmləsək artıq çevrənin diametrini e, tapmış oluruq ki, 15-ə bərabərdir. Onda düzbucağın sahəsi adət 15 olduğu üçün 15-ə vuracaq 24-ə 240-ın üstünə də 120 gələndə cavabdaları 360 variant olacaq E variantı. Sonra 179-a baxaq. 179-da verilib ki, şəkildə verilmiş a, e, yarım çevrənin diametri AB şəklində verilmiş yarımçevrənin diametridir. ED məsafəsi ilə ED məsafəsi ilə DB məsafəsi bir-birinə bərabərdir. Onda üçbucaq üçbucaq YDB bərabər yanlıdır. Bərabər yanlı olduğu üçün də oturacağa bitşik bucaqları bərabər olmalıdır. Həmin bucaqlardan birini şəkildə x veribsə, digər bucağımız da x olmalıdır. Sonra, eee, onda AD qövsü, AD qövsü. Eee, ABD daxilə çəkilmiş bucağının sökəndiyi qörs olduğundan, eee, x-in 2 misli 2x-ə bərabərdir. AD qövsü 2x-ə bərabərdir. Daha sonra DS qövsü isə, DS qövsü də DBS daxilə çəkilmiş bucağının sökəndiyi qörs olduğundan, həmin bucağın kimisdir. Yəni 2 * x - 10 = bərabərdir. Buna da yazaq 2x - 20. Qaldı CB qovsunu tapmaq. 2 kəsənlər arasındakı bucağın təyin olunması düsturuna görə BS qovsunundan AD qovsununu çıxıb yarıya böləndə biz bucaq CEY-ni alırıq. BS qovsununu tapmaq üçünsə 2-ni bucaq CEY-yə vurub AD qövsü ilə cəmləməliyik. Bucaq CEB-ni x verib 2n x-ə vurduq 2x. AD qövsünü də 2x tapmışdıq, 4x aldıq. Demək, BS qövsü də 4x-ə bərabərdir. 4x. Və AD qövsü + DS qövsü + BS qövsü AB diametrinin Çevrədən ayırdığı AB qörsünə verdiyindən onların cəmi nəyə bərabər olmalıdı? 180 dərəcəyə. Yaza bilərik 2x + 2x - 20 + 4x = 180. Burdan 8x, 8x = 200-ə x də bərabər olacaq 200 bölünsün 8. Yəni 25 dərəcəyə biz x-i tapmalı idik. Cavabımız olur B variantı. 180-ə baxaq. 180-də şəkildə verilmiş çevrənin 1/4 hissəsidir. BDC -si və BD-yə bucaqları bir-birinə bərabərdir. Onlara alfa deyə bilərik. Yaxşı daha yaxınlaşdıraq. Alfa, alfam. Sonra DY ilə OD məsafəsi bir-birinə bərabərdir. BY-nin AY-yə nisbətini tapın. BD də BA-ya perpendikulyardır. Mən burada OY-ni birləşdirirəm. OY-ni birləşdirdim. Və ə, bilirəm ki, əgər OD ilə DY bir-birinə bərabərdirsə, üçbucaq ODY bərabər yanlıdır. Bərabər yanlı. Bərabər yanlının üçbucağının da oturacağa bitiş bucaqları bir-birinə bərabərdir. Yəni bucaq D O Y bərabərdir bucaq D Y O-ya. Həmçinin həmin üçbucağın D təpə nöqtəsindəki xarici bucağı C D Y-dir. Baxın C D Y Aha. Xa, həmin təpədəki xarici bucaqdır. Nəyə bərabərdir? 2 alfa-ya. Onda önə qonşu olmayan BD-y ilə DY bucaqlarının cəmi də 2 alfa-ya bərabərdir. Onlar da bir-birinə bərabərdirsə, hər biri alfaya bərabərdir. Mən artıq oradan qeyd edirəm ki, DOY-dən DY o da alfaya bərabərdir. Qeyd etdim. Bəs burada nə görürəm? Görürəm ki DB düz xətti ilə DB düz xətti ilə OY-ə düz xəttinin DY ilə kəsişməsindən alınan çarpaz bucaqlar bir-birinə bərabər oldu. Əgər bunlar iki düz xəttin kəsişməsindən alınan çarpaz bucaqlar bir-birinə bərabərdirsə, alfa alfa. Onlar bir-birinə bərabərdirsə, demək ki, onda BD ilə BD ilə OE bir-birinə paraleldir. BD ilə OE bir-birinə paraleldir. Paraleldirsə də, onda əgər BD AB-yə perpendikulyardırsa, demək 180-də BD BD AB-yə perpendikulyardırsa, BD-nin paralel olduğu OE də AB-yə perpendikulyardır. Bəs OE çevrənin mərkəzindən ıı, keçən düz xəttdirmi? Bəli. Əgər çevrənin mərkəzindən keçən düz xətt çevrə üzərindəki, çevrədə çəkilmiş hansısa bir vətərə AB vətərinə perpendikulyardırsa, vətəri yarıya bölür. Yəni BY məsafəsi BY məsafəsi bərabər olmalıdır YA məsafəsinə ye = ya olduğundan elə b-nin də ya-ya nisbəti 1-ə bərabərdir. Cavabımız olacaq A variantı. 181-ə baxaq. 181-dəki şəkli özümüz çəkək. 181-də O mərkəzə çevrənin 1/4 hissəsi verilibdi. Gəlin şəkil çəkək. Sonra burdan AB ilə bir C nöqtəsi seçiblər. E, həmin qövsün üzərində, AD qövsünün üzərində. Sonra həmin C nöqtəsindən bir CB parçası çəkirik. Həmin bu parça elə çəkilibdi ki, AB-də perpendikulyardır BC-yə. Bir də CD-də perpendikulyardı. Sonra əgər ə, AB də AB də BC-yə perpendikulyardırsa, həmçinin CD də, də BC-yə perpendikulyardırsa, eyni bir düz xəttə perpendikulyar iki düz xətt bir-birinə paralleldir. Yəni AB paralleldir CD-yə. Biz orada AB-ni uzatsaq, CD-yə 6 deyirəm. BC 1-dir, AB də 1-dir. Mən burada AB-ni uzatsam Aha. CD-yə bərabər parça qədər, yəni elə uzadıram ki, bu CBD-ni düzbucaqlıya tamamlayanda buna deyək BH. BH olsun CD-yə bərabər 6, BC də h-yə bərabər olsun 1 olsun. Və e, sonra A ilə D-ni də birləşdirəcəm, A ilə D-ni aynən deyildə birləşdirdim. Burda deyə bilərəm ki, üçbucaq üçbucaq AHD-dən e, tərəflərdən katetlər bizə məlumdur. HD-ni 1 verib, AH məsafəsi də 1-nə 6-nın cəmi nə olacaq? 7. Onda yaza bilərik ki, AD məsafəsi bərabərdir Pifagor teoremini tətbiq etsək, 7-nin kvadratı + 1-in kvadratı olacaq kök altında 50, yəni 5 kök altında 2. Artıq biz AD-ni tapmışıq. AD nə bərabərdir? kök altında 50-yə. Digər bir tərəfdən də burada çevrənin bizə 1/4 hissəsi təqdim olunmuşdu. Yəni AOD bucağı 90 dərəcə idi. A O D ilə də O A çevrənin nələridir? Radiuslarıdır. Onlara R yazsaq, indi baxsaq üçbucaq A O D-yə, üçbucaq A O D-dən də yenə Pifaqor teoremini tətbiq etməklə yaza bilərik ki, R kvadrat + R kvadrat = 5 kök 2-nin, yəni AD-nin kvadratına. 2R kvadrat = 50-yə, R kvadrat bərabər olacaq 25-ə, R də bərabər olacaq 5-ə cavabımız olacaq 181-də radius 5-ə bərabərdir, yəni variant A. 182. Şəkildə verilənlərə əsasən BDY bucağı neçə dərəcədir? Şəkilin üzərində yaza bilərik. Burada biz bucaq AYD-ni təyin edəcək ilk növbədə necə eləyəcəyik? Bilirik ki, əgər Bir dördbucaqlının xaricinə çəvrə çəkilibsə, əlbəttə nəzərdə tutduğumuz A B C A B D E dördbucaqlısıdır. Həmin bu dördbucaqın xaricinə çəvrə çəkilibsə, onda onun qarşı bucaqların cəmi 180 olmalıdır. Yəni 53 dərəcə ilə bucaq A Y D-ni cəmləyəndə almalıyıq 180 dərəcə. Burdan bucaq AED bərabər 180 - 53 127 dərəcə. A 127 dərəcə. E, və indi baxaq üçbucaq EDC-yə. İndi bunu silirəm. Xətti silirəm. Üçbucaq EDC-yə baxaq. Həmin üçbucağın E təpə nöqtəsindəki xarici bucağı 127 dərəcə verilibdir. Aha, xarici bucaq da özünə qonşu olmayan iki daxili bucağın cəminə bərabərdirsə, biz buradan yaza bilərik ki, bucaq EDC + 42 = 127 dərəcə və bucaq EDC bərabər olacaq 127 - 42 5 85 dərəcə k x də həmin ydc bucanın qonşu bucağıdır. 180-dən də 85 dərəcəni çıxanda x-in cavabı olacaq 95 dərəcə, variant e variantı. 180-ə baxaq. Verilmiş şəkildə o mərkəzli yarım çəvrə və abc üçbucağı verilmişdir. bad bucağınınla cad bucağı bir-birinə bərabərdir. Onlara BAD-nən BAD və CAD olaraq alfa yazaq. Sonra ACD bucağına BCD bucaqları bərabərdir. Onlara da beta yaza bilərik. AC 9-a bərabərdir. CS 4-ə bərabərdir. DC-ni tapmalıyıq. DC-yə də bir x yazaq. Mən burada BD-ni də birləşdirirəm. DY-ni də birləşdirirəm. DY-ni də. Və bu D-dir. Bunu elə çəkək. D yazım bura. Aha, bu D nöqtəsidir. Demək, ə, B, D yaza bilərik 183-də. Demək, bucaq BDE bərabərdir. B-nin diametr olduğundan diametrə söyüşənən bucaq 90 dərəcədir. BDE bucağı 90 dərəcədir. Bunu təyin etdik. Sonra YDS bucağı da YDS bucağı əgər biz burda iki daxili bucağın təm böləni arasdakı bucağı tapsaq fikir verirsizsə üçbucaq ABC-də ABC-dən deyə bilərik ki D nöqtəsi D nöqtəsi təm bölənlərin kəsişmə nöqtəsidir. Təm bölənlərin kəsişmə nöqtəsidir. Ona görə ki AD ilə CD, AD ilə CD təm böləndir və D nöqtəsinə kəsişibsə, B ilə də D-ni birləşdirəndə artıq burada görük ki, D nöqtəsi təm bölənlərin kəsişmə nöqtəsi olur və BD də B bucağının təm böləni olur. Buna da bir ta ki qamma qalmayacaq. Aha, təm böləndir. Biz bucaq BDS-nin 2 daxili bucağın təm bölənlərin kəşməsindən alınan bucağın tapılması qaydası ilə tapa bilərik. Düstura görə BDS 90 + bucaq BAC / 2-yə bərabərdir. 90 + BAC 2 alfadır. / 2 olur 90 + alfa. Bəs BD-y bucağını qeyd etmişdik 90 BDS bucağı isə BDS. Bucaq BDY ilə şəkllə görə bucaq YDS-nin cəmidir. YDS-nin cəmidir. BD-yə 90-dursa, onda 90 + alfa-ya bərabər olduğunu nəzərə alsaq, YDS bucağını alfa yazacaq. Artıq biz burada YDS-ni alfa bərabər götürə bilərik. Götürdük. Görürük ki, üçbucaq ADS və üçbucaq e, D Y S, aha, ADS və DYS bu üçbucaqların iki bucağı digərinin iki bucağı ilə üst-üstə düşür. Yəni bir üçbucağın iki bucağı digərinin iki bucağı ilə üst-üstə düşürsə, bu üçbucaqlar oxşardı. Oxşarlığın birinci əlamətidir. Onda biz deyə bilərik ki, bunlar oxşardırsa AD-nin DY-yə nisbəti bərabərdir DC-nin YC-yə nisbəti AC-nin DC-yə nisbətinə. AD ilə DY-ə bizə lazım olmayacaq, amma DC-nin YC-yə nisbəti bərabər AC-nin DC-yə nisbətinə istifadə etsək, DC bölünsün YC-ni bilirik 4, AC-ni bilirik 9, DC məlum deyil və DC kvadrat bərabər 4 * 9, DC bərabər 36 və e, ds kvadrat bərabər 36 ds də bərabər 6 alarıq bizə elə ds lazımdı cavabımız olacaq e variantı 184-ə keçək 184-də şəkildə a k, k düz xətti t nöqtəsində o mərkəzdə çevrəyə toxunur oc ilə cb məsafələri bir-birinə bərabərdir O açıbucağı 30 dərəcədir. AT 6-dır. AT-yə 6 yazaq. E, mən burdan OB ilə də AT-ni paralel verib. OB-nin AT-ni paralel veribdi. AOB üçbucağının sahəsini tapmalıyıq. Əgər OT-ni birləşdirsəm, OT çevrənin radiusudur və T toxunma nöqtəsinə çəkilibsə, toxunma nöqtəsində toxunma nöqtəsində toxunma perpendikulyar olacaq. Yəni OT-yə bucağı 90 dərəcədir. OAT bucağını 30 dərəcə veribsə, 30 dərəcədir burada. 30 özü veribdi. Biz onda e, AOT-ni 60 dərəcə tapa bilərik. E, 60 dərəcə bucaq qarşısındakı katet AT 6-dırsa, OT 6-nın kök 3-ə nisbətinə bərabərdir. Yəni 2 kök 3. OT çevrənin radiusudur, həmçinin OC də çevrənin radiusudur. OC bu da B-dir. Yəni burada OC-yə də 2√3 yazırıq, CB-yə də 2√3 yazırıq. Sonra burada AT-nə də AT-nə də OB bir-birinə paraleldirsə, paraleldirsə, demək OT eyni zamanda OB-yə də perpendikulyardır. Şərtə görə paraleldir. Və onda BO açığı da 30 dərəcə qalacaq. Ki, cəmi 90 versin. Sonra ee OA-da OTA-nın hipotenuzudur. 2√3 kimisdi? 4√3-ə bərabərdir. Artıq biz həmin üçbucağın iki tərəfi, yəni OB-ni bilirik. 4√3-dür. OC ilə CB-nin cəmidir. Sonra OA-nı bilirik. OTA üçbucağından demək 30-60-90 qaydasına görə tapmışıq. 4√3-dür. Bir də bu düz xəttlər arasındakı bucağı bilirik. Yəni bucaq B O A 30 dərəcədir. İki tərəf, onlar arasındakı bucağın sinusu hasilinin yarısı ilə də sahəni hesablaya bilərik. 2 * 4√3 * 4√3 sinus 30 bərabər olacaq 1/2 * 4√3 * 4√3 sinus 30 da 1/2-dir. Təxsir gedər. 16-nı da 3-ə, 4-ü 3-ə vuruq. 4-lə ixtisar gedir. Deməli, burda 2, 4 2-nə ixtisar getdi. 4 vurağı 3 12 verir. Cavabımız olar E variantı. 185-ə baxaq. Mərkəzi O nöqtəsində olan çəvrəyə B və C nöqtələrində toxunan AB və AS düz xətləri çəkilmişdir. BD AC-yə perpendikulyardır. DS 4√3-ə bərabərdir. Sonra e, burada BD parçasının uzunluğunu tapın deyir. Burada həmçinin qeyd edə bilərik ki, AB ilə AC çevrəyə toxunduğu üçün onların ortaq toxunma nöqtəsindən çevrənin mərkəzinə çəkilən AO düz xətti BAC bucağını yarıya bölür. Yəni AO eyni zamanda BAD-nin təm bölənidir. A, yazmaq olar edə, deyə bilərik. İndi görə nə edə bilərik? İlk öncə mən burdan CD toxunan dır, DB kəsəndir. Toxunan və kəsən üçün olan xassəni tətbiq edib yaza bilərəm ki, CD-nin kvadratı bərabərdir BD vurulsun DY vurulsun BD. DY vurulsun BD. Aha. Sonra Digər tərəfdən də əgər Y ilə C-ni birləşdirsəm, burada düzbucaqlı üçbucaq üç yaranır. Düzbucaqlı üçbucaq üç yaranır. Yazmaq olar ki, DC-nin kvadratı ilə DY-nin kvadratının cəmi YC-nin kvadratını verəcək. YC-nin kvadratını verir. GC ilə də B-yə bir-birinə bərabərdir. Ona görə ki, AB ilə üçbucaq Gəlin yazaq üçbucaq, burada yazıram. Üçbucaq A B E bərabərdir üçbucaq A C E-yə. Baxaq görək nəyə görə bərabərdir. AB ilə AC eyni bir nöqtədən çəvrəyə çəkilən toxunanlardır. Yəni AB bərabərdir AC-yə. Sonra AY tərəfi ortaq tərəfdir. Yəni hər ikisinin tərəfidir. A oldu təmblən olduğundan bu tərəflər arasında qalan bucaqlar da bərabərdirsə GBT əlaməti, yəni üçbucaqların bərabərliyinin birinci əlamətinə görə bir üçbucağın iki tərəfi və onlar arasında qalan bucaq, digər üçbucağın iki tərəfi və onlar arasında qalan bucağa görə bucaqlar bu bərabərdirsə bu üçbucaqlar konqruentdir. Bu əlamətə görə bunlar konqruent oldu. Konqret üçbucaqların uyğun tərəfləri və uyğun bucaqları bir-birinə bərabər olur. B-y ilə də Y-sə bir-birinə bərabərdir. Yəni bu həmin iki üçbucağın bərabərliyi ilə çıxır. BE ilə YE bir-birinə bərabərdirsə, bu sonuncu yazdığımız bərabərlikdə biz yaza bilərik: DE² + DY² = elə BE-nin kvadratına. İndi CD-nin ölçüsünü bilirik. Birincidən yazırıq CD əvəzinə 4√6-nın kvadratı, yəni 48 = DE * BD-nin də əvəzinə BE ilə YE-nin cəmini yaza bilərik. BE + DE. Aha. Sonra digərində məlum olan DS-d isə DS kvadrat bərabər, yəni 48 bərabər BY kvadrat, BY kvadrat çıxılsın DY kvadrat yaza bilərik. Bu da ikincidəndir. Sonra 48 qalır yerində. Yuxarıda DY vurulsun BY / DY kvadratı ikincidə olacaq 48 bərabərdir BY kvadratı çıxılsın DY kvadratı. Bu ikisini cəmləsək Buradan DE kvadratlar islah olacaq və 48 = BE-yi 48 + 48 = BE kvadratı / BE vurulsun DE. Burdan da BE-ni ortaq vuruq çıxartsaq BE 96 = BE vurulsun BE / DE. BE ilə DE-nin cəmi nəyə bərabərdir? BD-yə bərabərdir. Yəni 96 bərabərdir BY-nin BD-yə hasilidir. Başda nə yazmışdıq? Bəs DY-nin BD-yə hasili də 48-ə bərabərdir. Onu da bunun aşağısında yazacam. O yuxarıda ki yazmışıq. DY * BD = 48. Bu aldığımızın aşağısında qeyd edəcəm onu. 48 = DY * BD. Bunları tərəf-tərəfə böləndə 96 ilə 48 ixtisar gedər 2. BD-lər gedəcək. Demək, BY-nin DY-yə nisbəti nə bərabərdir? 2-nin 1-ə nisbətinə bərabərdir. Onda BY-yə 2x deyərik, DY-yə x deyərik. Demək, burada 2x, x yazıram. YC də 2x-ə bərabərdir. Üçbucaq indi üçbucaq DCY-dən DSE-dən təyin edirik ki, x kvadrat üstə gəl, 4 kök 6 üçün kvadratı bərabərdir 2x-in kvadratına 48 bərabərdir 4x kvadratından x kvadratını çıxanda 3x kvadratı olur. X kvadrat bərabərdir 16-ya, x bərabərdir 4-ə. Biz BD-ni tapmalıyıq. BD bərabərdir BD-nin uzunluğu bərabər olacaq 2x ilə x-in cəmi, yəni 3x-ə x-in ətapmışdıq, 4 tapmışdıq. 3 vuraq 4 cavabımız olar 12. Variant olacaq D variantı. 186-ya baxaq. 186 r radiuslu çevrənin daxilində kəsişən vətərlər çəkilmişdir. AB = r√3, CD = r√2 olarsa, ADS = x neçə dərəcədir? İlk öncə çevrənin mərkəzini qeyd edib A, B nöqtələrini çevrənin mərkəzi ilə ona da bir O nöqtəsi deyək, birləşdirək. Həmçinin C və D nöqtələrini çevrənin mərkəzi ilə birləşdiririk. Üçbucağ AOB və üçbucaq COD-dan AOB və COD bucaqlarını tapmağa çalışacağıq. Bunun birinə alfa deyək, digərinə də beta deyək. OA məsafəsi də OA məsafəsi də r-ə bərabərdir. OB məsafəsi də r-ə bərabərdir. Bu da r kök altlı üç kiçik yerlənd yazaq. r. r. Həmçinin OC də r-dir. OD də r-ə bərabərdir. Yazmaq olar ki, kosinuslar teoreminə görə kosinus alfa bərabərdir r kvadrat üstəgəl r kvadrat minus r kök altlı üçün kvadratı bölünsün 2r vurulsun r bərabərdir r kvadrat məxrəcdədir. 2r kvadratından da 3r kvadratını çıxanda r kvadrat. Burda r kvadratından da gedir. mənfi olur da. -1/2 alırıq. -1/2 və ə, alfa əlbəttə ki alfa onda 120 dərəcəyə bərabərdir. Çünki 60 dərəcədə 1/2 -də alarsa 120-də -1/2 olur. İndi kosinus beta-nı tapaq. Kosinus beta bərabər r kvadrat üstəgəl r kvadrat minus r kök 2-nin kvadratı bölünsün 2 vurulsun r er vurulsun r er. bərabər olacaq 2r kvadratından 2r kvadratını çıxanda 2r kvadratından 2r kvadratına 0 olur. Surət 0 olsa cavab 0 verir. A demək beta da bərabər olmalıdır 90 dərəcə. Çünki kosinus 90 dərəcədə 0-a bərabər olur. Alfa ilə beta nı təyin etmişik. Onda biz deyə bilərik ki, AB qövsü AOB mərkəzi bucağına bərabərdir. Yəni alfa 120 dərəcədir. CD qosu COD mərkəzi bucağına, yəni beta-ya bərabərdir 90 dərəcədir. Bu x isə artıq bunları silirəm, bunları silirəm. E, görürəm ki x isə 2 kəsişən vətərin e, demək arasında qalan bucaqdır. 2 kəsişən vətərin arasında qalan y bucağı üçün, x-in qonşusu üçün deyə bilərik ki 90 ilə 120-nin cəminin yarısına bərabərdir. 210 bölünsün 2 105 dərəcə olur. X-də y ilə qonşu bucaq olduğu üçün 180-dən də 105 dərəcəni çıxanda cavabda alırıq 75 dərəcə variant olacaq D variantı. Sonra 180 7-yə keçək. R e radiuslu çevrəyə A nöqtəsindən toxunanlar çəkilmişdir. DS-ya 80 dərəcədir. A 80 yox, burada 50 dərəcə verilməli. Şəkildə özü qeyd edib 50 dərəcədir. 80 uyğun gəlmir. AC olarsa ADC bucağını tapın. Mən burdan OC-ni birləşdirirəm. OC-ni birləşdirdim. Və C nöqtəsi e, toxunma nöqtəsi olduğu üçün radius toxunma nöqtəsinə çəkilibsə həmin nöqtədə toxunma perpendikulyardır. Perpendikulyar olduğunu nəzərə alsaq, deyə bilərik ki, OCY bucağı da 90 dərəcədir. Əgər e, yazmaq olar, burada yazım 187. Bucaq OCY 90 dərəcədir, 90 dərəcə. Və bərabərdir bucaq OCD-yə bucaq D C-nin cəminə. DC bucağını əgər 50 dərəcə veribsə, OCD bucağına qalacaq 40 dərəcə. 40 dərəcəni qeyd etdik, 40 dərəcə oldu. Digər tərəfdən də OC radiusdu, AC də r-ə bərabərdir, özü veribdi ki, AC r-dir. ACrdir. OC də r-ə bərabərdir. Burada bərabəryanlı düzbucaqlı üçbucaq üç yaranır. AOC 45 dərəcəyə bərabərdir iki bucaqları. Əgər üçbucaq DOC-ya baxsaq, üçbucaq DOC üçün deyə bilərik ki, DOC-dən AOC o təpəsindəki xarici bucaqdır və özünə qonşu olmayan iki daxili bucağın cəminə bərabərdir. Yəni bucaq AOC bərabərdir. Bucaq ODC üstəcəc bucaq OCD-yə. OCD-ni tapmışdıq 40'dır. AOC bucağı 45 dərəcədir. Onda ODC bucağı da olacaq 5 dərəcə. Cavabımız olur B variantı. 188 A və C çevrələrin kəsişmə nöqtələri, O kiçik çevrənin mərkəzi, ABCD təpələri çevrələr üzərində olan dörd bucaqlı və CBA 60 65 dərəcə olarsa, X neçə dərəcədir? Burada biz əgər O və A nöqtələrini birləşdirsək, O və A nöqtələrini birləşdirsək, OA bərabərdir OB. Hər ikisi radiusdur. Kiçik çevrənin radiusudur. Əgər OA ilə OB bərabərdirsə, üçbucaq AOB bərabər yanlıdır, çünki yan tərəflərin hər ikisi radiusa bərabərdir. Bərabər yanlıdır. Bərabər yanlı olduğundan oturacağı bitişik olan OAB və OAB və bucaq OBA 65 dərəcədir. Onda biz bucaq AOB-ni tapmaq üçün 180-dən 65 + 65 çıxsaq, alarıq 30 dərəcə. Bucaq AOC də AOB-nin qonşusu olduğundan 180-dən də 30 dərəcəni çıxanda nə alırıq? 150 dərəcə. Tapmışıq ki, AOC bucağı 150 dərəcəyə bərabərdir. Və fikir verilsəsə, böyük çevrə, böyük çevrə. A O C D dördbucaqlısının xaricinə çəkilib. Əgər dördbucaqının xaricinə çevrə çəkilibsə Onun qarışıq bucaqlarının cəmi 180 dərəcə olmalıdır. Yəni yazmaq olar ki, 150 + x = 180. Burdan da x = 180 - 150 30 dərəcə. E, cavabımız olacaq. Hə, mən burada səhv hesablamışam. Onları düzəldim. Demə 65 ilə 65 130dur, 180-dən 130 çıxıb 50 yazmalıyam. Demə burda olmalıdır. 180 - 130 = 50 dərəcə. 50-ni çıxıram, alıram 130 dərəcə. Bu AOC bucağı 130 dərəcəyə bərabərdir. Onda 130 dərəcə ilə x-ın cəmi olmalıdır. 130 + x = 180. x də bərabər 180 - 130 50 dərəcə. Cavab olur B variant, x = 50 dərəcə. 189-a baxaq. Y və ev çevrələrin kəsişmə nöqtələri, AB çevrələrin ortaq toxunanı, AC və BD parçaları Y nöqtəsində kəsişir. DYS = 110 dərəcə, ADV = 40 dərəcə olarsa x neçə dərəcədir? Burda DYS bucağı ilə AEB bucağı qarşılıq bucaqlardır. Yəni hər ikisi 110 dərəcədir. Sonra AE vətəri ilə buna E nöqtəsi yazaq. AE vətəri ilə AB toxunanı arasında qalan bucaq ADE daxilə çəkilmiş bucağına bərabər olur. 40 dərəcə. Bunu bilirik ki Əgər ADE bucağı 40 dərəcədirsə, AE qovsu 80-dir. Toxunanla vətər arasındakı bucaq da ə, həmin qovsun yarısına bərabər olur. Yəni vətərin çevrədən ayırdığı qovsun yarısı olur. 80-in yarısı yenə 40 verir. Eyni qayda ilə BSC bucağı x-dirsə, BSC bucağı x-dirsə, onda BY qovsu 2x olur. AB vətəri ilə B-nin arasındakı bucaqda Həmin vətərin çevrədən ayırdığı qövsün, yəni 2x-in yarısı olur. Onda belə çıxır ki, ABE bucağı da x-ə bərabərdir. AB-nin üçbucağının iki bucağı məlumdur. x-di 110-dur. Üçüncü bucağı tapmaq üçün də biz 180-dən çıxmalıyıq 40 və 110-un cəmini. 180 - 40 üstəcə 110 cavab olacaq. 180-dən 150 çıxanda 30 dərəcə variant olur. C variantı. Sonra növbəti suala keçək. Növbəti sual 190. 190-da şəkildə verilmiş O mərkəzli çevrənin AD və BC vətərləri çəkilmişdir. OE BC-yə perpendikulyardır. OE 7-dir. AE ilə YE-də 5-ə bərabərdir. Əgər AE və YE 5-ə bərabərdirsə, yəni E nöqtəsi AD-nin orta nöqtəsidirsə, onda çevrənin mərkəzindən E nöqtəsinə qədər olan e, məsafə, yəni E nöqtəsinə qədər məsafə o ilə yer arasındakı məsafə e, elə AD-yə perpendikulyar olan düz xəttdir. Demək, burada biz AO-nu birləşdirsək, çevrənin radiusunu həmin AEO düzbucaqlıq düz bucağından tapa bilərik ki, AO məsafəsi bərabərdir 190-a. 90-da AO məsafəsi bərabər kök altında 5-in kvadrat üstəgəl 7-nin kvadratı kök altında 49 + 25 verəcək kök altında 74. Əgər o ilə B-ni də birləşdirsəm, OB məsafəsi də kök altında 74 olur, çünki radius da hər ikisi, hər ikisi R-ə bərabərdir. Digər tərəfdən də BC-ni verib 16, OF də mərkəzdən vətərə qədər məsafə olduğundan BF-nə FC məsafəsi bir-birinə bərabər olur. Vətəri yarıya bölür 8-8. O ev məsafəsinə bir x desək, x bərabər olacaq kök altda r kvadrat - 8-in kvadratı r-i də kök altda 74 almışıq. kök altda 74-ün kvadratı çıxılsın 8-in kvadratı. kök altda 74 çıxılsın 64. Cavab olur kök altda çıxanda 10 verir. Variant olacaq B variantı. Ora 191-ə baxaq. Şəkildə verilmiş çevrədə çəkilmiş vətərlərin uzunluqları bərabərdir. D 50 dərəcədir. X-i tapın. Əgər e, biz burada tam çevrə 360 dərəcədirsə, 360-dan 50-ni çıxsaq 310 alırıq və orda neçə bərabər vətər var? 1 2 3 4 5. 5 bərabər vətər var. Bərabər vətərlərin çevrədən ardığı göstərlə də bərabər olur. 310-u da 5-ə böləndə alırıq 62 dərəcə. Yəni hər bir bətərin ayırdığı bucaq 62 dərəcəyə, artıq qoysun dərəcəsi 62-yə bərabərdir. Bizə ABS bucağı lazımdır. X onu veribdi. ABS demək daxinə çəkilmiş bucağı hansı qövsə ilə öykənlənir? İndi ona baxaq. Görürük ki, A A demək işarə eləyək. AE, EF sonra ifdə və dc. Demək, ac qövsləsinə söykənib, ac qövslünün yarısına bərabər olacaq. AC qövslünün uzunluq dərəcəsi bərabərdir 62-dən 3 dənə var, qura 3 + bir də 50 dərəcə iştirak edir orda. 160, yox 186 + 50 236 olur. Bucaq abc də həmin qövslün yarısına bərabər olduğundan 236-nı da bölürük 2-yə 118 olur. Cavabımız E variantı olacaq. Sonra 192-yə də baxaq. Şəkildə verilmiş ABD üçbucağının AD və BD tərəflərinin çevrəyə kəşmə nöqtələri uyğun olaraq Y və C-dir. YCB bucağı 110 dərəcətdir. ABD 80 olarsa X neçə dərəcədir? Burdan baxıb təyin edə bilərik ki A A BCE dörbucaqlısının xaricinə çevrə çəkilib. Əgər dörbucağın xaricinə çevrə çəkilibsə, onun qarşı bucaqların cəmi 180 olmalıdır. Bucaq AEC-nin üzərinə qarşı bucağı, yəni 80 dərəcəni gələndə 180 alırıqsa, bucaq AEC bərabər olacaq 180 - 80 cavab verir 100 dərəcə. AEC-ni tapmışıq 100 dərəcəyə bərabərdir. İndi mən bu dördbucaqlıqdan siləcəm. Baxırıq YDC üçbucağına. Buna 100 dərəcə yazaq. YDC üçbucağına. Həmin üçbucaq üçün deyə bilərik ki YSD bucağı Y CD YSD bərabərdir 110-un qonşusudur. Yəni 180 - 110 70 dərəcə qeyd etdik. AYS bucağı da xarici bucaqdır. Xarici bucaq özünə qonşu olan iki daxili bucağın cəmi olduğundan 100 dərəcədən də 70 dərəcəni çıxanda alırıq ki, X bucağı 30 dərəcəyə bərabərdir. Cavabımız olacaq C variantı. 193-cü suala baxaq. Şəkildə verilmiş O mərkəzli çevrədə OA və OC radiusları perpendikulyar olarsa x+y cəmini tapın. AOC mərkəzi bucaqdır, 90 dərəcədir. AC qövsinə sökənir. Mərkəzi bucaq sökəndiyi qövsin dərəcə ölçüsünə bərabər olduğundan AC qövsü 90 dərəcə olacaq. Əgər AC qövsü 90 dərəcədirsə, onda ABS daxilə çəkilmiş bucaqdır, sökəndiyi qövsin yarısına bərabərdir, yəni 45 dərəcədir. Biz burada A və C nöqtələrini birləşdirsək, ABC üçbucağı üçün deyə bilərik ki, ə, demək, burada OA və ABC yox, AOC üçbucağı üçün OA və OC radiuslardır ikisi. Ona görə də OAC üçbucağı bərabər yanlı üçbucaqdır. Düzbucaqlı üçbucaq üç olduğu üçün də iti bucaqları 45 45 olacaq. İndi ABC üçbucağına baxıb demək olar ki, 2 45 ^ x / 45 ^ y / 45, yəni daxili bucaqların cəmidir üçbucaq ABC-dən 180 dərəcəyə bərabərdir və x / y bərabər olacaq 180 - 135 dərəcə. Cavab olur 45 dərəcə. Variantımız olacaq D variantı. 194-ə baxaq. 194-də Şəkildə verilmiş O və L mərkəzli yarımçevrələrin AC ortaq toxunanı çəkilmişdir. D yarımçevrələrin toxunma nöqtəsi bucaq BLC = 130 dərəcə olarsa, AB yerini tapın. Demək AC toxunandır, LC diamet e, radiusdur. Radius olduğu üçün həmin e, toxunma nöqtəsində, yəni C nöqtəsində həmin toxunana perpendikulyardır. Aha, əgər biz burada A və O nöqtələrini birləşdirsək, AO radiusdur və AC xətinə perpendikulyar olacaq, çünki toxuma nöqtəsindən çəkilibdir. ACLO trapesiya olur, düzbucaqlı trapesiyadır. LS və AO bir-birinə paralel olduğundan, onun bir tərəfinə bişiy bucaqlar, yəni ə, bucaq CNO ilə 194 də bucaq CLO ilə bucaq aoln cəmi 180 dərəcə olmalıdır. clo bucağı 130 dərəcədir. onda aol bucağı olacaq 180 - 130, yəni 50 dərəcə. Aha, 50 dərəcəni qeyd edək. İndi baxa bilərik üçbucaq aob-ya. Bu üçbucaqda ao və bo hər ikisi radiusdur. Yəni bu üçbucaq da bərabəryanlı üçbucaqdır. 50 dərəcə AOD bucağı, yəni 50 dərəcədir və həmin üçbucağın xarici bucağıdır. O təpəsindəki xarici bucağı. Xarici bucaq da özünə qonşu olmayan iki daxili bucağın cəminə bərabərdir. Bərabərliyi olduğu üçün də ABO və eləcə də BAO bucaqları x-dir. 2x-in də cəmi 50 dərəcə verirsə, x-in qiyməti olacaq 25 dərəcə. Keçək 195-ə. Variant A olacaq. 195-də Şəkildə C və D nöqtələrində kəsişən müxtəlif radiuslu çevrələr verilmişdir. A B F Y dörd bucaqlısında BAY 85 dərəcə olarsa, AYF bərabərdir X neçə dərəcədir? Aha. Burada birinci biz D və C nöqtələrini birləşdirsək, ilk öncə baxarıq. A DCB dörd bucaqlısı. A DCB 195-də. A DCB dörd bucaqlısından deyə bilərik ki, ə, xaricinə çəvrə çəkildiyi üçün qarşı bucaqların cəmi 180-dir. Yəni 85 dərəcə ilə bucaq DCB-nin cəmi 180 dərəcə olmalıdır. Burdan DCB olacaq 180 - 85 95 dərəcə qeyd edə bilərik. 95 dərəcə. Bəs DCF bucağı ilə DCB bucağı açıq bucaq əmələ gətirir, qonşu bucaqlardır. Ona görə 180-dən də 95 dərəcəni çıxanda 85 dərəcə alacağıq DCF bucağını. İndi baxa bilərik, YDCF dörd bucaqlısını. Həmin dörd bucaqlıdan da deyə bilərik ki, Xaricinə çevrə çəkildiyi üçün yenə qarşı bucaqların cəmi 180 dərəcədir. Yəni x və 85-in cəmi 180 verməlidir. Burdan x = 180 - 85. Cavabımız olacaq 95 dərəcə variant olur E variantı. 136-ya baxaq. A nöqtəsindən çevrəyə çəkilmiş AC və AF kəsənləri çevrə ilə Uyğun olaraq B və E nöqtələrində kəsişir. Kəsənlər arasındakı bucaq 30 dərəcə. CDF 80 olarsa AFB-ni tapın. Şəkil digər tərəfdədir. Şəkllə indi baxaq. Demək, şəkildə AC və AF-i şarta görə kəsən veribdi. Sual nömrə 196-dır. Aha. Kəsəndir. Sonra kəsənlər arasındakı bucaq 30 dərəcədir. Bucaq CAF 30 dərəcədir. CE və BF vətərlərdir. Vətərlər arasındakı bucaq 80 dərəcədirsə, YFB bucağını tapmalıyıq. Biz iki kəsin arasındakı bucağı CF - CF qovsu - BY qovsu çıxılsın BY qovsu bölünsün 2 düsturu ilə tapırıq. Bölünsün 2. Bərabərdir nəyə? Bucaq CAF-ə, yəni 30 dərəcəyə. Oradan deyə bilərik ki, CF qövsü ilə həmin qövləri göstərmək şəkildə bu CF və BY qövlər. Buların fərqinin yarısı CIF bucağını verir. CF qövsü ilə BY qövsünün fərqi 2 * 30 60 dərəcədir. Bir bu bərabərlik bizə lazımdır. Bir də iki vətər arasındakı bucağın tapılması qaydasına görə CF qövsü ilə BY qövsünün cəminin yarısı bizə verməlidir bucaq CDF, yəni 80 dərəcəni. Burdan deyə bilərik ki, CF qövsü ilə BY qövsünün cəmi 160 dərəcədir. Digər bərabərlik də ə, bu aldığımızdır, hansı ki bizə lazımdır. İndi bu bərabərliklərdən istifadə etməklə sistem tənlik qursoqları tərəf-tərəfə cəmləsək, burada BY-lər gedəcək, qalacaq 2CF = 220 və CF = 110. A, CF-i tapdıq 110 dərəcədir. A, indi BE lazımdır bizə. BE qövsü bərabər olacaq. E, hansısa birində yerinə qoysaq, daha ki, ikincidə qoyduq 160-dan 110 çıxanda olur 50 dərəcə. BE qövsünü də tapmışıq 50 dərəcə. İndi fikir veririk ki, bizə lazım olan YFB bucağı e, yəni X 50 dərəcəyə söykənən, yəni Byə qovsunə söykənən daxilə çəkilmiş bucaqdır. Məs ona görə də bucaq YFB bərabər olacaqdır Byə qovsunun yarısına, yəni 50/2 cavabımız olur 25 dərəcə, variant olacaq B variantı. 197-yə baxaq. Şəkildə verilmiş çevrədə AC və AB bir-birinə bərabərdir. AD və BD bir-birinə bərabərdir. Bucaq ACB 80 dərəcə olarsa, DBS-ni tapın. Gəlin bu şəkli burada çəkək. Bir çəvrə verilibdir. Çəvrənin daxilində AB vətəridir. Həmin vətərə söykənən bucaqlar var, daxilə çəkilmiş bucaqlar. Bunlardan biri ADB-dir. ADB digərində Aha. Digərdə ACB-dir. Onu da çəkək. ACB. Mhm, işarələyək. A. CB işarələy. və ADB. BD və AC vətərləri E nöqtəsində kəsişir. Şarta görə AC ilə AC ilə AB bir-birinə bərabərdir. ACB bucağını 80 dərəcə veribdi. Onda belə çıxır ki, ə, buranın x veriribdi də, BD C-ni, DB C-ni x veribdi. Belə çıxır ki, AC-nə AB bir-birinə bərabərdirsə, üçbucaq ABC bərabər yanlıdır. Bərabər yanlı olduğu üçün də oturacağına bitişik bucaqları bir-birinə bərabərdir. Yəni ə, əslində elə ABS bucağı da ACB-yə bərabər olur 80-dir. Bəs ə, ə, əgər DB-ni X ilə işarələmişiksə, ABD-yə nə yazmalıyıq? Əlbəttə ki 80 - X yazdık. Sonra digər tərəfdən AD-ni BD-ni bərabər verib. AD ilə DB-ni bərabər veribdir. Demək, üçbucaq ADB-də yenə bərabər yanlıdır. Bərabər yanlı olduğu üçün də oturacağa bitiş şey bucaqları, yəni DAB bucağı ilə DAB bucağı ilə də b açıları bərabər olmalıdır. DAB-ə nə yazmışdıq? DB-a 80-x yazmışıqsa, DAB də 80-x olacaq. Bəs ADB bucağı üçün nə deyə bilərik? A, burada ADB ilə ASB bucaqları AB görsəsinə sökəndiyin üçün eyni görsəyə sökən daxilə çəkilmiş bucaqlar bərabərdir və ADB də ilə 80 dərəcəyə bərabərdir. Ə üçbucaq ADB-dən deyə bilərik ki, daxili bucaqların cəmi 180 olmalıdır. 80 - x + 80 - x + 80 = 180. Burdan 2x bərabər olacaq 240 - 180, yəni 60 dərəcə. X-in qiyməti olacaq 60 / 2, yəni 30 dərəcə. Bizə də elə x-i tapmaq lazımdır. Cavabımız olur 197-də B variantı. 198-ci suala baxaq. Şəkildə O mərkəzli yarım çəvrə verilmişdir. YE məsafəsi ilə DS məsafəsi bir-birinə bərabərdir. YAC-ni 40 dərəcə verib, AB-ni 60 dərəcə BAC bucağını tapmalıyıq. Yaxşı olar ki, bu şəkli yenə özümüz çəkək. Bir yarım çəvrədir. Sonra biraz böyüdək. Mən burada A və B-ni birləşdirəcəm. A və B nöqtələridir. Hansı ki, AB çevrənin nə idi? Diametridir. O çevrənin mərkəzidir. Çevrəni D nöqtəsində kəsən BY xətti çəkək. Mhm. Sonra D nöqtəsində kəsibdi. Bir də AC həmin BY-ya B-ni C nöqtəsi ilə birləşdirək. B-yə üzərinə bir C götürəcəyik. Bu olur D nöqtəsi, bu olsun E nöqtəsi. Birdən də C nöqtəsi seçirəm. A ilə C-ni birləşdiririk. Birləşdirdik. Və şarta görə DC -si məsafəsi 7 məsafəsinə bərabərdir. EB EB bu y b bucağıdır. YBA 60 dərəcədir. CAB x-ə bərabərdir. Əgər A ilə Y-ni birləşdirsək, YA C-də, YAC-də 40 dərəcə verilibdi. İndi biz x-i tapmalıyıq. Əgər ə, biz A və D nöqtələrini birləşdirsək, A ilə D-ni birləşdiririk. A D B bucağı diametri söykənən bucaq olduğu üçün 90 dərəcəyə bərabərdir. Və belə çıxır ki, üçbucaq A Y C üçün AD AD həm hündürlükdür, hündürlük. Həm də YD ilə DS məsafələri bir-birinə bərabər olduğundan həm də mediyandır. Onda belə çıxır ki, bu xətt eyni zamanda tən böləndir. 20 20 bölür, çünki bərabər yanlıq bucaq da bu ola bilər. Yəni A E ilə gərək AC bərabər olsun ki, bu şərtlər ödənsin. Demək, burada AD eyni zamanda tən böləndir və YAD bucağı ilə DAC bucağı 20 dərəcəyə bərabər olur hər ikisi. Ə, sonra biz ə, burada üçbucaq a d c-dən iti bucaqlardan birini bilirik ki 20 dərəcədir. Həmin üçbucaq da düzbucaqlı üçbucaqdır. Bucaq d c a-nı təyin edə bilərik. Bucaq d c a bərabərdir 90 - 20, yəni 70 dərəcə. Aha, təyin etdik 70 dərəcə. Həmin d c a bucağı üçbucaq A CD-nin C təpəsindəki xarici bucağıdır. Xarici bucaq da özünə qonşu olmayan iki daxili bucağın cəminə bərabər olduğundan x/60 = 70 yazsaq x-i buradan taparıq ki 70 - 60, yəni 10 dərəcədir. 198-ci sualda olur cavabımız A variantı 10. 199-a baxaq. Şəkildə bizə konqruent çevrələr verilib Onlar K nöqtəsində ə, xaricdən toxunur. A nöqtəsindən çevrələrə AB və AD toxunanları çəkilmişdir. BAD bərabər 70 dərəcə olarsa BKD neçə dərəcədir? Biraz şəkli daha yaxından baxaq. Burda əgər A və K nöqtələrini birləşdirsək, A ilə K-nı birləşdirdik. Əlbəttə ki, AB və AK Verilən çevrələrdən birincisinə, tutaq ki bu birinci çevrədir, digəri də ikinci çevrədir. AB və AK verilən çevrələrdən birincisinə çəkilən ortaq toxunanlardır. Yəni eyni bir nöqtədən çevrəyə ki, toxunan çəklib biri AB, biri də AK. Bunlar bir-birinə bərabər olacaq. Bir nöqtədən çevrəyə çəkilən toxunanlar bir-birinə bərabərdir. AB ilə AK bərabər oldu. Həmçinin ikinci çevrəyə də AK və AD toxunanları çəkilib eyni bir A nöqtəsindən. Onda AK ilə də AD bir-birinə bərabərdir. Və bu üçbucaqlar üçün, yəni bu çevrələr konqruent oldu, olduğu halda bizə də verilib konqruentdir, yəni eyni çevrələrdir. B K ilə da KD bir-birinə bərabər olacaq. BK ilə da KD bir-birinə bərabərdir. Deməli ABK üçbucağı, üçbucaq ABK = üçbucaq ADK-ya, ADK-ya. Onda biz deyə bilərik ki, bu üçbucağın uyğun tərəfləri və uyğun bucaqları bərabərdir. Yəni BAD bucağını 70 dərəcə veribsə, 70 dərəcə bölünəcək 35-35-ə biz b və k bucaqlarının eləcə də k və d bucaqlarının bərabər olduğunu nəzərə alsa 180-dən çıxmalıyıq 199-da 180-dən çıxmalıyıq 35-i bölməliyik 2-yə bərabər olacaq ta ki buna alfa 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 yazsa bölsək 2 alfa-nı tapırıq Ə ancaq bizə lazımdır bucaq BKD-ni tapmaq. BK-da BKD-də 2 alfa-ya bərabərdir. Onda elə biz 2-ni vurarıq 180 - 35 / 2-yə. Burdan 2-lər gedəcək. 180 - 35 də nə verir? 145 dərəcə. Cavabımız olur C variantı. 200-cü suala baxaq. 200də şərtə görə AB ilə BS bir-birinə bərabərdir. Mən burdan əgər ə, A və C nöqtələrini birləşdirsəm, A və C-ni birləşdirdim. Əgcədə e, C ilə D-ni birləşdirsəm, BAD bucağını ümumi olaraq neçə dərəcə vermişdi? BAD-ə 50 dərəcə verib. Şərtdə BAD-ə 50 dərəcə veribdi və ACD bucağı, ACD bucağı da 90 dərəcədir. Ona görə ki, AD diametrdir. Həmin bucaqda diametrə söykənibdi. E, Tutaq ki, BCA bucağı da bir alfaya bərabərdir. BAD-nı da ümumilikdə 50 götürürük. Bu fikir verirsə, e, BA DC dörd bucaqlısı çevrənin daxilinə çəkilibdi. Əgər verilmiş dördbucaqlının xaricinə bir çevrə çəkilibsə, onda onun qarşı bucaqların cəmi olmalıdır 180 dərəcə. Yəni 50 dərəcə ilə 50 dərəcə ilə. Alfa və 90-ın cəmi 180 dərəcə verməlidir. Alfa + 90 + 50 = 180-ə. Alfa = 180 - 140 cavab olur 40. Alfa 40 dərəcədir. Alfa-nı qeyd edək 40 dərəcə. Bəs ə, bizə verilib AB ilə də BS bərabərdir. Onda belə çıxır ki, BAC bucağı, bucaq BAC bərabərdir bucaq BCA-ya, yəni alfaya. Hər ikisi 40-a bərabərdir. Demə bu oldu 40. İndi x-i tapmaq üçün üçbucaq ABCD ABS-dən deyə bilərik 180 - 40 + 40 cavab olacaq 180 - 80, yəni 100 dərəcə. Cavabımız olur 200-də D variantı. Sonra keçəy növbəti 201-ə. 201-də də şəkildə bizə O1, O2, O3 mərkəzli çevrələr verilibdir. Xaricdən toxunurlar. CO1D 70 dərəcədir. DA DA Y 30 dərəcə verilibdir. CYB bucağını tapmalıyıq. Belə edək. Burdan əgər Çevrələrin mərkəzlərini birləşdirsək O1, O2 sonra O3 də birləşdirdik. Çevrələrin mərkəzlərini tam birləşdirdik. Aha. Birləşdirəndə burada bir üçbucaq alınır. Həmin üçbucağın o1 təpəsindəki bucağı 70 dərəcədir. 70 dərəcə. Sonra o3 təpəsindəki bucağı 30 dərəcəli bucağın söykəndiyi mərkəzi bucağa bərabərdir, yəni 60 dərəcəyə. Digəri də o2 təpəsindəki bucağı da 2 alfa bərabərdir. 2 alfa / 60 / 70 bərabər olmalıdır 180-ə. Üç bucağın daxili bucaqlarının cəmi 180-dir. 2 alfa bərabər 180-dən 130 çıxanda 50. Alfa da bərabərdir 25 dərəcə olacaq. Cavabımız olur E variantı. Sonra 202-yə baxaq. E, Burdan mən D nöqtəsindən AB-ni kəsən bir düz xətt çəkirəm. Həmin düz xəttin AB-ni kəsdiyi nöqtəni adlandırıram təkcə e nöqtəsi. Hə. E nöqtəsi adlandırılır. Və ə, burada YAD bucağı, AD bucağı ə, toxunanlar arasında qalan bucaqdır. Mərkəzi bucağın ə, demək mərkəzi bucaqla da uy, həmin toxunanlar arasdakı bucağın cəmi məlumdur ki, 180 dərəcə olur. Çünki hər ikisi eyni qövsə baxırlar AD-yə, onda 100 dərəcə olacaq. Sonra Digər tərəfdən də əgər biz burada B və D nöqtələrini O2 ilə birləşdirsək, O2 nöqtəsi ilə birləşdirsək, O2 nöqtəsində nə alınır? Mərkəzi bucaq alınır və daxilə çəkilmiş bucaq əgər x-ə bərabərdirsə, mərkəzi bucaq 2x-ə bərabər olacaq. 100 dərəcənin qonşusu olur 80. Eyni qayda ilə 80-lə də 2x-in cəmi yenə verməlidir 180 dərəcə, çünki toxunanlar arasındakı bucaqla mərkəzi bucaqdır. 2x = 100-ə, x də bərabərdir 50 dərəcə tapırıq. Cavabımız olur A variantı. 203-ə baxaq. Şəkildə ABC-də düzbucaqlısının AB tərəfi yarım çevrənin diametridir. Cdə 18, B 12 olarsa, yC-nin uzunluğu ən az neçə santimetr olar? AB də 18-ə bərabərdir. AB 18-dir. O çevrənin mərkəzi olduğu üçün OB də OA da 18-in yarısı olur 9. Əgər biz burdan C və O nöqtələrini birləşdirsə, yəni CO-nu çəisə, onda düzbucaqlıq bucaq yaranacaq burada. Düzbucaqlıq bucaqdan CO məsafəsini tapırıq ki, kök altında 9-un kvadratı + 12-nin kvadratı 12-nin kvadratı olur kök altda 225 225, yəni 15. SO məsafəsi 15-dir. OE məsafəsi də çevrənin radiusu olduğundan 9-dur. YS məsafəsinə 15-dən 9 çıxanda 6 qalır. Cavabımız olur D variantı. Sonra 204-ə baxaq. Şəkildə verilmiş ABCD dördbucaqlısı çevrənin daxilinə çəkilmişdir. DAB 90 dərəcədir. AB 5, BC 6, CD 8 olarsa AD-ni tapın. Burda B və D nöqtələrini birləşdirsək, DAB 90 dərəcə veribdi. DAB BD-yə söykəndiyi üçün özü də 90 dərəcəyə bərabərdir. Demək BD nədir? Diametr. BD diametrdir. Aha. Diametrdirsə Həmin diametrə söykənən bucaqlardan biri də DCB-dir. Onda o da 90 dərəcədir. Tərəfləri də 8 və 6 verilibdi. Onda biz DB-ni tapırıq ki, ona bərabərdir Pifaqor ədədlərinin cöməli ilə və üçbucaq indi istifadə edirik DBA-dan. Üçbucaq DBA-dan da deyə bilərik ki, yenə x bərabər olacaq Pifaqor teoremini tətbiq etsək. 10-un kvadratı çıxılsın 5-in kvadratı 100 çıxılsın 25 kök altında 75, yəni 5 kök altında 3. Cavabımız olur C variantı. 205-ə baxaq. 205-də şəkildə C nöqtəsi çevrələrin toxuma nöqtəsi verilibdi. AB Ə, çevrələrin ortaq toxunanı olarsa, şəkildə verilənlərə əsasən ADC-ni tapın. Buradan C nöqtəsindən AB-ni kəsən bir xətt çəkirik, onu da adlandıraq da ki F və AF-nə FC da toxunanlardır, AF və FS eyni zamanda FB-nə də FS digər çevriyə çəkilmiş toxunanlardır. Kisi də F nöqtəsindən çəkilib. Biz ə, Burda çevrələrin mərkəzlərini qeyd etsək, daha ki birinci çevrənin mərkəzi O1-dir, ikinci çevrənin mərkəzi O2-dir. Çevrənin mərkəzini birləşdirsək A və C nöqtəsi ilə birinci çevrədə, eləcə də digər çevrədə çevrənin mərkəzini B və C nöqtələri ilə birləşdirsək, orada mərkəzi bucaqlar alınır. İkinci çevrədə E bucağı 44 dərəcədir və daxil çəkilmiş bucaqdırsa, mərkəzi bucaq 88 dərəcə olur. Mərkəzi bucaqla da İki toxunan arasında qalan bucağın cəmi e, demək nə verirdi? E, 180 dərəcə. Ona görə biz burada yazacağıq 205-də 205-ci sualda bucaq BFC üzərinə gəlsə isə 88 dərəcə verməlidir. 180 BFC bucağı olacaq. 180 - 88, yəni 92 dərəcə. BFC-ni tapdıq ki 92 dərəcədir. Bucaq AFC-də 92 dərəcənin qonşu bucağıdır. 180-dən də 92-ni çıxıb AFC-ni tapırıq. 88 dərəcə. AFC olur 88 dərəcə. O1 təpəsindəki bucaq olacaq. Yəni AO1C bucağı olacaq. Yenə bucaq AO1C ilə bucaq AFC-nin cəmi toxunmalar arasındakı bucaqla mərkəzi bucağın cəmi 180 dərəcə olduğundan, AFC-ni biliriksə 88 dərəcə, AO1C olacaq 180 - 88 nə olur? 92 dərəcə. Aha, bu da 92 dərəcədir. X də daxilə çəkilmiş bucaqdır. 92 dərəcə, yəni mərkəzi bucağın yarısıdır. Ona görə 46 dərəcəyə bərabərdir. Cavab olur C variantı. 206-ya baxaq. Şəkildə mərkəzləri A, B, C olan bir-birinə toxunan çevrələr verilmişdir. Burada AB 4-dür, şəkildə görə AB 4-dür. Sonra AC 5-dir, BC 7-dir. Radiusu A mərkəzli çevrənin radiusuna bərabər dairənin sahəsini tapın. Demək, ə, birinci baxaq AC məsafəsinə. BC məsafəsi ta ki Kiçik çevrənin radiusu R1-dir, böyük çevrənin radiusu R2-dir, ikinci böyük çevrənin ən böyük çevrənin radiusu R3-dür. BC məsafəsi R1 və R2 radiuslu iki çevrənin radiuslar cəminə bərabərdir. R1 və R2-nin cəminə bərabərdir. Bu şəkildə aydın şəkildə seçilir. Demək, R1 + R2 = BC-də 7 verib. R1-dən R2-nin cəmi 7-yə bərabərdir. Sonra indi baxaq digərinə. Baxaq indi AC-yə. Mən burdan əgər AC-ni uzatsam, AC-ni uzatsaq, ə, görərik ki, AC məsafəsi ta ki o uzantıda E y nöqtəsində çevrəyə e, çevrəni kəsir, o AC məsafəsi AE ilə AE ilə yazıram AC aşağıdan yazım. AC bərabər AE - YC-yə bərabərdir. AE R3, yəni böyük çevrənin radiusuna bərabərdir. E, AC-yə e, R1, R1-ə bərabərdir ən kiçik çevrənin radiusuna. Yəni yazmaq olar ki, AC məsafəsi də bərabərdir R3 - R1-ə bərabərdir. A C-ni çevirib 5-ə. Bu da yaza biləcəyimiz ikinci bərabərlikdir. İndi baxaq AB-yə, AB məsafəsinə. Yenə orada da biz yenə B-ni uzatsaq, ta ki uzatdıq, o da tutaq bir F nöqtəsində çevrələri kəssti. AB məsafəsi də AF-lə BF-in fərqinə bərabərdir. AF böyük çevrənin radiusu da R üçdür. BF-də R2-yə bərabərdir. B mərkəzli çevrənin radiusudur. Demək, buradan yaza bilərik ki, AB məsafəsi də bərabərdir. R2 - R1, R3 - R R3 - R2. R3 - R2 bərabər neçə verilib? 4 sm. Bu da 3-cü yazdığımız bərabərlikdir. İndi bu bərabərlikləri əsasən üçünü də tərəf-tərəfə toplayanda buradan R1-lər islah olacaq. Riklər islah olacaq. 2R3 = 7^5^4. 16 R3 də bərabərdir 8 aları. Bizə də radiusu a olan mərkəzli çevrənin, radiusu a mərkəzli çevrənin radiusuna bərabər a mərkəzli çevrənin radiusu da böyük çevrədir. Yəni R3 götürmüşdük. Radiusu 8 olan e, dairənin sahəsini tapmaq lazımdır. Dairənin də sahəsi S = π r kvadratına bərabərdir. Yerinə qoyuruq. P 8 in kvadratı cavab olur 64p. Variant olacaq A variantı. Sonra keçək növbəti suala. 207-yə. Mərkəzləri O1 və O2 olan yarım çevrələr verilir. Bu şəkli çəkək burada. yarım çevrələrdir, mərkəzləri də O1 və O2-yə bərabərdir. Birini belədir. Aynan beyni birləşdirirəm. Bir də belə çevrə var. Ə indi baxaq görə burada hansı şərtlər verilibdi. AB məsafəsi BD məsafəsinə bərabərdir. A B 1-ci O1 mərkəzli e, yarımçevrənin e, diametridir. DC isə O2 mərkəzli yarımçevrənin diametridir. Hər ikisi 12-yə bərabərdir. 12 və 12. İndi biz burada O1 və O2-ni birləşdirsək, burdan düzbucaqlı bir üçbucaq alırıq. Ona görə düzbucaqlı ki, e, burada B nöqtəsi toxunma nöqtəsidir. O1B radius toxunma nöqtəsinə çəkilibsə, toxunana perpendikulyardır. O1B məsafəsi AO1-ə bərabərdir, 12-ni yarıya bölürük, hər ikisi çevrənin radiusu olur. Sonra ə, burada təq ki, ə, D O2-yə və O2 C-yə kiçik yer deyək, kiçik r-lər yazaq. Yəni ikinci çevrənin ə, radiuslarıdır. Onda biz CB məsafəsinə 12 - 2r yazmalıyıq. Bəs O1 O2 nəyə bərabərdir? O1 O2 bu çevrələrin mərkəzləri arasındakı məsafədir. Bir-birlərinə toxunduqları üçün mərkəzlər arasındakı məsafə radiuslar cəminə bərabərdir. Yəni O1 O2 məsafəsi isə bərabərdir 6 + r-ə. Bu O1 B O2 düzbucaqlı üçbucaqından yazmaq olar ki, Üçbucaq O1B O2-dən yaza bilərik ki, Pifaqor teoreminə görə 6-nın kvadratı üstəgəl 12 - 2r + r-in kvadratı O2B məsafəsi r ilə 12 - r-in cəmidir. Bərabər olmalıdır 6 üstəgəl r-in kvadratı. Burdan 36 üstəgəl yazacağıq 12 - r-in kvadratı bərabərdir 6 üstəgəl r-in kvadratı. İndi hər ikisini açaq.

BC -si. = 12 - 2 * 2. Yəni 12 - 2 * r də 4-dür. 12-dən çıxırıq 8-i. Cavabımız olar 4. Variant olacaq 207-də B variantı. Sonra növbəti suala baxaq. 208. 208-də xaricdən toxunan müxtəlif radiuslu iki çevrənin ayə və AC ortaq toxunanları çəkilmişdir. Toxunalar arasındakı bucaq 60 dərəcə, toxunma nöqtələri arasındakı məsafə 8 olarsa, adi məsafəsini tapın. Gəlin burada da şəkli çəkək. İki çəvrə verib, ortaqda iki toxun ortaqda toxunan çəkilibdi. Bunlardan biri birinci çəvrə, bir də ikinci çəvrəm bir-birindən toxunmalıdır. Hmm. Sonra A və AC toxunmalarını çəkirik indi. Bu birinci toxunandır. İkinci toxunanı da çəkək. Bu da ikinci toxunandır. Sonra birinci çevrəyə toxunubdur. B və D nöqtələrində D B A nöqtəsindən çəkilib, AD məsafəsi x-dir. İkinci böyük çəvrəyə toxunur C və E nöqtələrində. BS məsafəsi 8-ə bərabərdir. F nöqtəsində isə çəvrələr bir-birinə xaricdən toxunur. BAD bucağı 60 dərəcə olarsa, AD məsafəsini tapmalıyıq. Mən buradan F nöqtəsindən bu toxunan çəvrələrin ikinci bir ortaq toxunanını çəkirəm. Yəni üçüncü əslində bu üçüncü olur. Üçüncü ortaq toxunanı çəkdim. Və Buradan ə, məlumdur ki, bunlara bir k mn desək, mn desək m, m 8-i silim burdan, buna da n desək. Aha. MB məsafəsi ilə MF məsafəsi bir-birinə bərabərdir. Çünki MB və F buna O1 deyək. O1 mərkəzi çevrəyə çəkilən toxunanlardır. MF məsafəsi ilə də MC məsafəsi bir-birinə bərabərdir. Ona görə ki MF-nə də MC O2 mərkəzində çevrəyə çəkilən toxunanlardır. Onda BM-nə MC məsafəsi 4-ə bərabərdir. Həmçinin burada e, demək MF məsafəsi də 4-ə bərabərdir. D-yə məsafəsi ilə də BC məsafəsi bir-birinə bərabər olacaq. 8-dir. Çünki burada AE və BC ortaq toxunanlardırsa DE ilə BC bərabər olur. Ona görə ki, əgər AE məsafəsi AC-yə bərabərdirsə, AB məsafəsi də AB məsafəsi də AD-yə bərabərdirsə, DE ilə də artıq bilirik ki, avtomatik BC məsafələri bərabər olmuş olur. Sonra ə, demək MF məsafəsi dedikdə 4 olacaq. Ə, MD məsafəsi də 4'dür. MY məsafəsi də 4-ə bərabərdir. Ə, və digər tərəfdən də ə, burada ə, əgər MA buna N deyək də, bu N olsun. Ə, N, N olsun. AMAN üçbucaqında üçbucaq MAN-də əgər ə m a ilə yəni a m ilə a n bir-birinə bərabərdirsə və m a n bucağı da 60 dərəcədirsə ə, bu, bu burada bucaq a m n və bucaq a n m ikisi də 180 - 60 / 2 = 60 dərəcə olur. Aha, müəyyən etdik ki, onda bu verilmiş m a n üçbucağı necə üçbucaqdır? Bərabər tərəfli bərabər tərəflə olduğu üçün də bərabər tərəflə. Bərabər tərəfli olduğundan burda deyə bilərik ki, IM məsafəsi MN-ə bərabərdir. IM məsafəsi bərabərdir AN, o da bərabərdir MN-ə 8-dir. X ilə də x ilə də 8-in cəmi x ilə 4-ün cəmi, çünki Ə e, burda a n i m i m a d ilə ad ilə d-nin cəminə bərabərdir. A, demək x ilə 4-ün cəmi. X ilə 4-ün cəmi 8-ə bərabərdirsə x bərabərdir, = 4 olacaq. Cavabımız olur A variantı 208-də. Sonra 209-a baxaq. R1 və R2 mərkəzli o e, demək R1 və R2 Mərkəzləri O1 və O2 olan çevrələrin radiuslarıdır. R1 və R2 mərkəzləri O1 və O2 olan çevrələrin radiuslarıdır. Bu çevrələr üçün moduldə R1 - R2 < O1O2 < moduldə R1 + R2 olarsa, bu çevrələrin ortaq toxunanlarının sayını tapın. Bu şərt o vaxt ödənilər ki, bu çevrələr kəsişir. Yəni bu iki çevrənin kəsişməsi ilə bağlı şərtdir. Demək, iki çevrə kəsişirsə, onların sadəcə 2 ortaq toxunan ola bilər. O da ancaq belə çəkilir 209-da. Ta ki iki çevrə çəkmişik. Kəsişələr bir-birilə. Aha. Bu iki çevrəyə ancaq və ancaq 2 ortaq toxunan çəkə bilərik, eyni bir nöqtədən keçən. Hı, belə. Bir dəyirəm uzadaq Bir də belə çəkməliyik. Biri belədir, bir də Nəsə bunu biraz uzatmaq lazımdır, görək bu çevrəni biraz böyüdək. Yəni bunu biraz böyüdək böydənə daha rahat çəkə bilərik. Biri belə, bir də belə. Ha. Ancaq bucür çəkmək mümkündür, yəni bu iki çevrəyə kəsişdikləri üçün. Məsələn, M və N nöqtələrində kəsişirlər. Biri A A B və AC toxunanlarıdır. Biri AB-dir, digəri də AC-dir. 2 dənə cavabımız olur B variantı. Ta ki bu çevrələr üçün verilsə, elə ki O1O2 = R1/R2, yəni xaricdən toxunurlar. Məsələn bu artıq 208 nömrəli sualdakı kimi olardı şəkil. Onda ortaq toxunanlardan biri AE-dir, biri AC-dir, digərdə MN-dir. Yəni 3 dənə ortaq toxunan çəkmək olardı. Keçək 210-a. 210-da şəkildə müxtəlif radiusu kəsişən çevrələrin AB ortaq toxunan çəkilmişdir. Y çevrələrin kəsişmə nöqtəsidir. AE 4 ES 5 və B-y 3 olarsa DE-nin uzunluğunu tapın. Hirisondakı şəkildə çəkək. İki kəsişən çevrə lazımdır bizə. Bunların hər ikisinə ortaq bir AB toxunan çəkmişik. A B Sonra kəşmə nöqtəsindən keçən buna E deyək. A S və B D xəttləri çəkilibdi. Bu olur AC YS 5-dir. Sonra y, B A YN 4 veribdi. Bir də B D çəkilməlidir. A p-dir. B D-yə e, məsafəsi x-dir, B-yə məsafəsi isə 3-ə bərabərdir. Bunu adlandıraq O1 mərkəzli çevrə. Bunu da adlandıraq O2 mərkəzli çevrə. O1 mərkəzli çevrə üçün AB toxunan dır, B-də isə kəsəndir. Toxunan və kəsənlər arasında olan metrik münasibətə görə yazmaq olar ki, AB kvadrat bərabərdir. Baxam belə. Aha. AB kvadrat bərabərdir. BE vurulsun BD. İndi bu O1 mərkəzi çəvrə üçündür. O1 mərkəzli çəvrə. İndi O2 mərkəzli çəvrə üçündə yazmaq olar ki, yenə AC ilə AB Ə AC kəsəndir, AB də toxunandırsa, AB kvadrat bərabərdir AE vurulsun AC. Bu da oldu O2 mərkəzli çəvrə üçün. AB-nin ölçüsünü bilmirik. İkindən amma tapa bilərik. Çünki AE məlumdur. AE 4-dür. AC də 4 güc 5-ə bərabərdir. 4 vur 9 36 olur. Burdan AB-nin qiymətini 6 tapırıq. Yerinə qoysaq 1-dən 6-nın kvadratı bərabər olacaq. B-ni bilirik 3. B-də də 3^x yazaq. Burdan 3^x = 36-nı bölürük 3-ə 12. x də bərabərdir 9 olur. Cavab olur D variantı. 211-ə baxaq. Şəkildə verilmiş bu çevrəni çəkəcəm yenə. Şəkildə verilmiş bir O mərkəzli çəvrə üçün çevrənin mərkəzidir. O mərkəzi çəvrə üçün OB radiusu çəkilmişdir və radius üzərində bir A nöqtəsi seçilmişdir. OA məsafəsi 3-ə bərabərdir, AB məsafəsi 2-yə bərabərdir. A nöqtəsindən keçən A nöqtəsindən keçən Uzunluqları tam ədədlər olan vətərlərin sayını tapmalıyıq. Gəlin belə eləyək. Ta ki bir vətər çəkmişik. Ona deyək MN vətəri və OB-ni uzadıram, tam diametr çəkirəm. Ona da C deyək. OB məsafəsi 5-dirsə, OC məsafəsi də 5-ə bərabərdir. Və ta ki diametrlə vətər kəsişib, vətər kiçik M və N parçalarına bölünübdür. Bizə lazımdır uzunluqları tam ədədlər olan vətərlərin sayı. Yəni e, m/n e, necə dəd olmalıdır? Tam ədəd. Tam ədədlər çoxluğuna, yəni natural ədəd deyək də, de, çünki z olmaz. Orda mənfi ədədlər də var. Deyə elə natural desək daha yaxşı olar. Natural ədəddə olmalıdır. E, demək, onda belə eləyərik. Vət 2 kvadrat şam vətər üçün yaza bilərik ki, m * n = 2 * 3 ilə də 5-in cəmi nə olur? 8. 2 vur 8, yəni MN hasili 16-ya bərabərdir. Mən burdan M-in əvəzinə 16/n yazsam, e, demək üstə cəmdə, üstə 16 n üstəgəl cəmidən n üstəgəl 16 bölünsün n-in tam qiymətlər sayıni tapmalıyam. Tam qiymətlər sayını tapsam elə vətərlərin sayını tapmış olaram. Burada istifadə edəcəm koşı bərabərsizliyindən. Koşi bərabərsizliyi belədir. Koşi bərabərsizliyi. 2 ədədin ədədi ortası n üstə 16 bölünsün n bölünsün 2. Bu ədədlərin ədədi ortası onların həndəsi ortasından kiçik deyildir. Yəni böyük bərabərdir n vurulsun 16 bölünsün n. n və 16 bölünsün n-in ədədi ortası onların həndəsi ortasından Demək, e, kiçik deildir. Bu deməkdir ki, böyükdür və ya bərabərdir. Burdan alarıq ki, n ilə n gedər, n^16/n >= kök alt 16-dan çıxacaq e, 4 və alırıq ki, n^16/n >= 8-dən Ə, bu vətərin uzunluğu idi. Taxtımına deyək MN vətərin uzunluğu idi. Aha. MN vətərin uzunluğu demək 8-dən böyük bərabər olmalıdır ki, həmin şərtləri ödəsin. Bəs ə, belə deyək. Burda çevrədə ən böyük vətər nə olur? Bəs ən kiçiyi həddi bildik ki, 8-dən başlayır. Ən böyük ə, yəni sərhədimiz nə ola bilər? Əlbəttə ki, çevrədə ən böyük diametrinin uzunluğu. Ən böyük vətərin uzunluğu. Ən böyük vətər də diametrdir. Burda BS diametrdir diametrdə 2 3 5 ə, yəni 10-a bərabərdir. Belə çıxır ki, MN məsafəsi 8-dən böyük bərabər olsa da, ondan kiçik bərabər olmalıdır. Ə, və burada tam qiymətlər 8-dir, 9-dur, 10-dur. Ona görə də cavabımız olacaq 3 dənə, yəni variant olur C variantı. Sonra 212-ci suala baxaq. Və mövzuya dair sonuncu sualımızdır. 212. Həmin şəkli də çəkməliyik. Bir dənə də kiçik çevrə çəkək. çevrən biraz balcahtmalıyıq. Çünki onların içindən də ortaq toxunan çəkilməlidir. Demək, ə, indi bir dənə ortaq toxunan çəkək. Ə burda şərtə görə məqnə verirpti. Ha, çəkdik şəkli. Keçək indi şərtə. Şəkildə mərkəzləri A və B olan uyğun olaraq radiuslarının uzunluğu 9 və 4 olan çevrələr. Demək, böyük çevrələrin radiusları A və B-yə bərabərdir. A və B-yə mərkəzləri A və B-dir, radiusları 9 və 4-dür. MN ortaq toxunan çəkilibdir. E, MN ortaq toxunanı verilib. Mərkəzi C nöqtəsində radiusu R olan çevrədir. Bir dənə mərkəzi C olan, radiusu da R-ə bərabər olan çevrə var. Buna deyək bu məsafə R-ə bərabərdir. Aha. Sonra onların ortaq toxunanı K nöqtəsində toxunur. Demək, bu C mərkəzi çevrə MN-ə K nöqtəsində toxunur. E, R-in uzunluğunu tapın. E, buradan AB məsafəsini tapa bilərik biz. AB-ni tapsaq. AV AB olacaq 13. Çünki 9-la 4-ün cəmininə bərabərdir. Xarici tən toxunduqları üçün iki xarici tən toxunun çevrənin mərkəzləri arasındakı məsafə onların radiusları cəminə bərabərdir. Əgər MA və e, MB-ni birləşdirsək, MA və NB M və N toxulma nöqtələrinə çəkilmiş radiuslar olduğundan həmin nöqtələrdə toxlanana perpendikulyardılar, yəni bucaq 90 dərəcədir. Mən burdan MN düz xəttinə paralel B nöqtəsindən keçən bir düz xətt çəkəcəm. Aha. Və MA 9-dur, NB də verilib ki 4-ə bərabərdir. Onda buna deyək h. HA məsafəsi MH 4 olduğundan 5-ə bərabərdir. Burda yaranan MAH B üçbucaq AHB-dən taparıq ki, HB məsafəsi kök 13 kvadratı minus Pifaqorun 5 kvadratı olacaq 169 - 120 25 144, yəni 12 olur. Eyni zamanda MN məsafəsi də 12-yə bərabərdir. MN də 12-yə bərabərdir. Artıq MN-ni tapmışıq. MN = 12-yə Mən indi burada ıı, yenə siləcəm, çünki biraz qarışıqlıq olur belə qalanda. Bunları silirəm, lazım olmayan hissələri. Artıq MN-ni tapmışamsa, bunlar lazım deyil mənə. Sonra bu dəfə də ıı, çevrənin çevrələrin mərkəzlərini birləşdirirəm. Yəni A ilə C-ni birləşdirirəm. C ilə də B-ni birləşdirirəm və həmin C nöqtəsindən keçən MN-ə paralel bir düz xətt çəkirəm. M seçin nöqtəsindən keçir, MN-ə paralel bir düz xətt çəkdik. Burada düzbucaqlı üçbucaqlar yaranır. Həmin üçbucaqları rəngləyəcəm. Adlandırsaq, daha ki buna desək bir başqa hansı hərfdən istifadə edə bilərik? E nöqtəsi yoxdur. Hə, yoxdur. Bir də F-dən. EF xəttidir. CF, CYA, demək, AEC deyək, üçbucaq AEC üçün yazmaq olar ki, E, Burda AC AC e, A mərkəzi çevrə ilə C mərkəzi çevrənin radiusları cəminə bərabərdir. Yəni 9 + r-ə. AY məsafəsi isə MY məsafəsi də r-ə bərabər olduğundan 9 + 9 - r-ə bərabər olacaq. Demək AY = 9 - r-ə. Bu da oldu nəyə? 9 + r-ə. İndi keçdik digər üçbucağa. Üçbucaq BFC üçün yaza bilərik ki, NF məsafəsi də kiçik yerə bərabər olduğuna biz EF-i burada ME-nə parallel çəkmişdik əvvəlcədən. R-ə bərabərdir. Onda demək, BC məsafəsi B və C mərkəzi çevrələrin radiusları cəminə bərabərdir, mərkəzlər arasındakı məsafədir. Yəni 4*R er olacaq. Bərabərdir 4*R. 4 + r. Sonra e, BF məsafəsi indi lazımdır. Ümumilikdə əgər burada e, MB məsafəsi 4-ə bərabər idisə də, BF məsafəsi də 4 - r er olur. Demək, BF məsafəsi də bərabərdir 4 - r-ə. Üçbucaq AES düzbucaqlı üçbucaqdır. Bu üçbucaqdan biz deyə bilərik ki,

A yeni hesablayaq a S2 kvadrat - a kvadrat = ec-dən istifadə edib yaza bilərik ki ec kvadrat bərabərdir e, demək 9 üsgel 9 üsgel r-in kvadratı çıxılsın 9 - r-in kvadratı bərabər olacaq e, 9 üsgel r - 9 üsgel r 9 üsgel r üsgel 9 - l kvadratlar fərqi ilə açdıq 9lar getdi. Burda da rlər gedir. 2r er vurulsun 9 18. Yəni 36r. Er, 36r. Er. Bəs yc nəyə bərabər olur? 6 kök altı r-ə. İndi digərinə baxaq. Digərində də bc bc kvadratına bf kvadratıdır. bc kvadratından bf kvadratını çıxır. Yəni cf kvadrat bərabərdir 4 + r-in kvadratı çıxılsın 4 - r-in kvadratı. Burda da yazırıq 4^r - 4^r 4^r + 4 - r r-lər gedəcək. Burda 4-lər gedir. 2r də 8-ə vuranda 16r. Er. Yəni CF məsafəsi də olacaq 4 kök altda r-ə. İndi şəkllə görə CS məsafəsi MK məsafəsinə bərabər. CF məsafəsi KM məsafəsinə bərabərdir. Yəni YE məsafəsi oldu MK-ya bərabər. YE məsafəsi oldu KN-ə bərabər. MK ilə da KN-in cəmi neçə tapmışdıq? MN-i verirdi, 12 idi. Yəni burada nəzərə alsaq ki, 6 kök altı 2 üstə 6 kök altı R, er, o R-dir. 6 kök altı R er, 6 kök altı R er, + 4 kök altı R er, bərabərdir 12-yə. 12 kök altında r er = 12-yə. r er = 144/100-ə. 4-ə ixtisar apalsaq 36/25 cavabımız olacaq E variantı.